Sabahınız xeyirli, gününüz uğurlu olsun, əziz Diktaban izləyiciləri. Həmişə dediyim kimi, buradan xoş enerjimi ötürürəm hamısını sizə ki, bugün gününüz yaxşı keçsin, uğurlu keçsin, yaxşı, gözəl xəbərlər alasınız. Və mən burada əlbəttə ki, tək deyiləm. Əminəm ki, digər gözəl xanımlar da öz gözəl enerjilərini sizlə bölüşməyə hazırdırlar. Hazırıq, hazırıq. Göndəririk, sevgilərimizi göndəririk, sabahınız xeyir olsun. Nəinki gününüz, həyatınız uğurlu olsun. Sabahınız xeyir olsun. Bugün qarşınıza çıxan hansı insan kimliyindən, cinsindən, yaşından asılı olmayaraq, ancaq sizə xoş enerji ötürsün, işləriniz avan gətirsin. Nəyə başlayırsınızsa o da yaxşı olsun. Biz başlayırıq xəbərlərə. Deməli, bir neçə müddət bundan öncə doğrudan da mən eşitmişdim bu haqda ki, Bakıdakı mənzillərin qiymətləri bahalaşır və kiraya qiymətləri də bahalaşır. Artıq bu haqda rəsmi bir məlumat var, yəni statistik bir məlumat var. Son vaxtlar əmlak alqı-satqı və kiraya mənzil bazarında qiymətlərin artımı müşahidə olunur. Həqiqətən də bu belədir. Və nəyə görə bu artım müşahidə olunur? Çünki paytaxtda axınan son dərəcə çox sayılı tələbə insanlar var, gənclərimiz var. Buna görə də əgər əvvəllər, misal üçün, hər hansı bir mənzili 300 manat dəyərində kiraya tapmaq olardısa, indi artıq bu qiymət olub 400 manat. Təsəvvür edirsiniz, 100 manat elə də balaca bir rəqəm deyil. Yəni, kifayət qədər yüklü bir məbləğ sayılır. Və artıq 400 manatdan başlayır, misal üçün, kiraya mənzillərin qiyməti. Özdə söhbət bir otaqlı mənzildən gedir. Bir otaqlı mənzil qiyməti, kirayəsi 400 manat. Amma lokasiyadan çox şanslıdır yəqin ki, şəhərin hansı hissəsində olmağından da çox şanslıdır. O təbii ki, elədir, amma ümumilikdə götürülüb burada, lokasiya qeyd olunmayıb. Ortalama qiyməti yəqin ki. Nərimanov, Yasamal, əsasən rus dilində desə, Spalni rayonu deyirlər də, belə sakit yerlər, şəhər mərkəzindən bir qədər, Qələbəlikdən bir qədər uzaq, Yasamal və Nərimanov tərəfdə. Bax, belədir qiymətlər. Bundan sonra artıq kim istəsə ev biləcək. Lokasiyalardan danışmışkən, kiraya adətən kim qalır? Rayondan gəlib Bakıda təhsil alan tələbələr. Elə mənim sizinlə bugün paylaşacağım məlumat isə bu günlərdə Bakı metrosunda yaranan sıxlığın səbəbi ilə bağlı olacaq. Bakı Metropoliteninin Elmlər Akademiyası stansiyasında sıxlıq yaşanıb. Nəticədə sərnişinlərin stansiyaya daxil olmasında çətinlik yaranıbdır. Deməli, məlumata görə sıxlığın yaranma səbəbi stansiya qapılarında dayanan metropoliten əməkdaşlarının üzərində çanta olan şəxsləri sadəcə bir qapıdan daxil olmasına imkan yaratması olubdur. Digər qapı çantasız şəxslər üçün nəzərdə tutulsa da, demək olar ki, əksəriyyətin işdən çıxma saatı olduğu və üzərində əşya daşıdığı üçün qapı işlək olmayıbdır. Və məsələyə münasibət bildirən Bakı Metropoliteni Qapalısı Həmdar Cəmiyyətinin mətbuat katibi Bəxtiyar Məmmədov qeyd edib ki, sıxlıq platforma səviyyəsinin yüksəlməməsi üçün görülən tədbirlərlə bağlıdır. Platforma səviyyəsində sərnişinlər yalnız qatara minib, qatardan düşür, stansiyanı tərk edib stansiyaya daxil olurlar. O səviyyədə sərnişinlərin hərəkət imkanı məhduddur deyə platformanın yüklənməsinə imkan verilə bilməz. Bu səbəbdən də gür saatlar əsas olmaqla gün ərzində stansiyanın platformaları xüsusi nəzarət altında saxlanılır. Metropolitendə ifrat dərəcədə sərnişinlərin platformaya daxil olmasına icazə vermək olmaz. Bu, qaçılmaz faciələrə gətirib çıxara bilər. Metropolitenin vəzifəsi sərnişini təhlükəsiz vəziyyətdə daşımaqdır. Əgər platforma səviyyəsində hər hansı bir sıxlıq müşahidə olunursa, onun ifrata varmaması üçün belə tədbirlərə əl atılır. Həqiqətən də bir damcı sıxlıq yaranan kimi, bilmirik həmin vaxtı o topunun içərisində necə insanlar var, emosional stabil, qeyri-stabil, adekvat, qeyri-adekvat. Sağlamlığında problem olan adamlar ola bilər. Təzyiqi, tənəfüs problemləri və insanlar panikaya düşürlər. Klaustrofobiyası olan adamlar ola bilər. Çox vaxt olur ki, hətta bir hadisə, orada baş verəcək hadisə bir faciə səbəb olmayacaqdırsa, yəni tutaq ki, nəsə düşür. Bu düşən bir əşya bizi öldürməyəcək. Amma insanların qorxusu və panikası digərlərini əzə bilir. Yəni, bəzən insanlar bir-birlərinə təhlükə törədirlər. Bu mənada mənə gəlir ki, çox diqqətli olmaq lazımdır və hər şeyi sərnişinlərdən gözləmək lazımdır ki, sərnişin burada ayıq-sayıq davranacaq. Biz bilmirik, 10 nəfərin arasında necə insanlar var. Biri panikaya düşər, o birisini əzər. Bir də bir məsələ var ki, metro stansiyalarında o qatarın gəlmə intervalı var.
çox insan sosial şəbəkələrdə bunu oxuyurdum ki, giləylənirdilər ki, nəyə görə 4 dəqiqə pironda biz dayanıb gözləməliyik. 2 dəqiqə fasilə ilə gəlsə bəlkə qatarlar bu sıxlığın arasını, yəni sıxlığı aradan qaldırmaq olar. Bəli, azaldmaq olar. Bu da ki, ondan irəli gəlir ki, indi artıq avtomobili olan şəxslərdə mən çox görürəm tanışlarım arasındakı o tıxaca düşməməyə görə düşürlər metrodan istifadə edirlər. Yəni bu əlavə biraz da sıxlıq yaradır. Artıq bu meqapolislərdə olan bu vərdişlər ki, insanların avtomobili ola-ola getmirdilər. Yəni avtomobillə hər ara hansı yerə metrodan gedir. Amma getmək mümkün deyil. Yəni deyil. Mümkündür, əlbəttə ki, amma tıxac inanılmaz dərəcədə. Dünən biz tıxac xəbərini oxuduq. Orada adı sayılmayan küçə qalmamışdı. Küçə prospekt qalmadı. Yəni hər gün, hər saat biz bunu müşahidə edirik. Onu da qeydə alaq, qeydə almaq lazımdır ki, metroya gedən insanlar, tələsən insanlar var, çox vacib yerlərə gedənlər var, dərsə gedən, işə gedən, həkimə gedən, sağlığında problem olan. Eləcə də axşam qayıdanda həmin insanlar yorğun olurlar, işdən qayıdırlar, ac olurlar. Bunların hamısını nəzərə alıb mən düşünürəm ki, hamı bir-birinə anlayışlı olmalıdır. Eyni zamanda bu qatarların tez getmə məsələsi isə mən düşünürəm ki, ən optimal həll yoludur. Yəqin ki, hamınız Avropada olanda diqqət eləmişsiniz. Orada tıxac yoxdur. Amma bunun səbəblərindən biri də insanların velosiped sürməyidir. Yəni, hər şeyi dövlətdən gözləmək ki, sən elə, yolu belə elə. Bəli, ciddi problemlər var yolda bizdə. İnfrastruktur problemləri var. Piyadaya yönəlik deyil şəhərimiz. Amma eyni zamanda insanlar, mən görürüm ki, toplu halda, bax, 4 nəfər yanaşı getdi. Diqqətlə baxırdım, gördüm ki, bu bir ailədir. Yəni, ana, ata, uşaqlar, hamısının velosipedi var. Yaz. Və gedəcəklər yeri velosipedlə gedirlər. Heç bir yaş limiti olmadan 60 yaş üstü insanlar velosiped sürürlər. Bir də metroda, amma bizə nə qədər belə bir şey var? Metroda mən nəyə görmüşəm, nəyə diqqət elədim? Deməli, vaqon yəni gəlirsə, qatar gəlirsə, saxlayırsa pironda, deməli, çıxanlarla girənlərin, yəni o qatara daxil olanların tənzimlənib o məsələ. Deməli, bir qapıdan işarə, daxil olmaq olur, yo, işarə qoyulub ki, bu tərəfdən, misal üçün, səliqə ilə, cərgə ilə çıxanlar çıxır, bu tərəfdən isə daxil olanlar. Təsəvvür edirsiniz, ox işarəsi ilə göstəriblər. Yəni, bu detallara qədər düşünülüb. Bunu biz də eləsək, məncə bizdə də olsa səliqəli. Amma sıra növbəsini təbii ki, gözləməklə, bu da bizdə biraz problemdir. Amma bizdə son zamanlar sıra məsələsi. Laymlardan istifadə edənlər çoxalıb. Ancaq mənim gözümün qabağında neçə dəfə belə bir hal oldu ki, bu skuter belə deyək də, ona istifadə edən şəxs, bəli, həm özü diqqət eləmir yola, həm sürücü bizdə alışmamışıq biz ki, kənardan kimsə skuterda gələ bilər. Mənim gözümün qabağında neçə dəfə belə bir hal olub ki, yəni az qalsın, çox böyük faciə ilə nəticələnə bilərdi. Ondan sonra mən nəinki onu skutera özüm sürmək harasa gedəndə, heç özüm maşın sürəndə artıq hər tərəfə 5 dəfə baxıram ki, belə bir təhlükə ola bilər. Yəni, necə ki, velosipedlər üçün xüsusilə böyük parklarda yollar var ayrıca. Məncə, skuter idarə edənlər də o yolla getməlidirlər və yaxud da insanların çoxu toplum olan, toplaşdıqları yerlərdə skuter idarə olmalıdır. Mən düşünürəm ki, skuter sürən insanlar da hər hansı bir məsuliyyətə cəlb olmalıdırlar. Mütləq, çünki əks istiqamətdə bir də görsən, yol hərəkətinin əks istiqamətində gedirlər. Yəni, mən şoka düşmüşdüm bunu görəndə ki. O deyir, mənim işim o tərəfdə yol qaydasına əməl eləmirlər. Və əlbəttə ki, burada öz həyatlarını da və sürücünü də təhlükəyə atırlar. Və nəzərə almaq lazımdır ki, ən azından biz maşında olanda bizi qoruyan dəmir var. Dəmir olmayanda belə airbag var, o hava yastıqları var. Burada heç nə yoxdur. Ancaq orada heç nə yoxdur. Kaskalar da yoxdur. Heç nə yoxdur. Kaska, aysavun, o belə yoxdur. Ona görə ehtiyatlı olmaq lazımdır. Nə xəbərim var, Azəri? Mənim xəbərim günəş tutulması ilə bağlıdır. Mən heç vaxt gözümlə şahid olmamışam o prosesə ki, günəş tutulsun, qaranlıq olsun və s. Biz artıq dedilər ki, çox gəncsən. Mən istədim deyim, 2000-lərinin sonunda var idi. Biz məktəbdə oxuyanda həyətdə çox vaxt şüşə butulkalardan qalan qırıntılar var idi hissələr. Şəfa, sizdə elə bir şey olur. Günəşə birbaşa baxmaq olmazdı, deyirlər. Həyətdən hazırlaşırdı ki, bugün günəş tutulması olacaq. O yekə şüşələri götürürdü, yığırdıq, onunla baxırdı. Onu deyim, yaş çoxdur da. Ancaq mən oktyabrın 25-də olana yəqin ki, baxacağım hamı ilə bir yerdə.
Deməli 2022-ci ilin ikinci günəş tutulması oktyabrın 25-də baş verəcək. Bu günəş tutulması bizdə də müşahidə olunacaq. Eyni zamanda bu tutulma hadisəsi 4 saatdan bir qədər çox baş tutacaq. Tutulmanın maksimumu Bakı saati ilə 15-17-də olacaq. Yəni ki, biz də baxa bilərik. Eyni zamanda görəcəyik biz. Bizə də müşahidə olunacaq. Eyni zamanda deməli tutulma hadisəsi başlayacaq saat 2-dən 5-in yarısına kimi. Maksimumu isə saat olacaq 3-17-də. Eyni zamanda Avropada, Afrikada, Yaxın Şərqdə və Asiyanın qərbində müşahidə olunacaq. Mən əminəm ki, həmin gün çox maraqlı şəkillər üzə çıxacaq. Amma meteor həssas insanlar üçün yəqin xüsusi bir durumdur. Əməkdar astroloq kimi onu deyə bilərəm ki, biz tutulmalar dəhlizinə daxil oluruq, əziz dostlar. Ay və günəş tutulmaları silsilə olaraq davam edir. Bu zaman kəsiyində ciddi məsələlərdə qərar verməyin. Gözləyin, bunlar hamısı bitsin bu proseslər, sonra ciddi-ciddi qərarlarınızı verərsiniz. Ancaq tutulmaları avantajı da çevirmək olar. Hər şey avantajı çevirmək olar. Həmin müddətdən diqqətlə istifadə edib. Stajor astroloq. Təcrübə keçir. Diqqətlə istifadə edib. Özümə tələbə tapmışam, baxın. Günay burada olsaydı, deyəcəkdi. Əməkdar astroloq tələbə tapdı özünə. Ehtiyatda olmaq lazımdır. Sən səndən davam eləyək, Şəfah, yoxsa yox? Hə, bir yaxşı xəbər var burada. Bilirik ki, bu yaxınlarda Ukraynadan Azərbaycana rehabilitasiya üçün bir neçə uşaq gətirilmişdi və Azərbaycana gətirilən Ukraynalı uşaqların sosial rehabilitasiyası başa çatdı. Onların psixoloji sağlamlığı və ümumiyyətlə fiziki sağlamlığı ilə həkimlər maraqlanırdı, psixoloji sağlamlıqları ilə psixologlar maraqlanırdı və tam şəkildə demək olar ki, tam rehabilitasiya edib həmin uşaqları yenidən öz vətənlərinə, öz yurt yuvalarına qaytardılar. Amma tam sağlam vəziyyətdə. İndi orada artıq nələr olacaq? Kəş ki, ümumiyyətlə, dünyada hər zaman sülh olsun, müharibələr olmasın, insanlar danışa-danışa anlaşa bilsinlər. Silahla yox, bəli, silaha əl atmasınlar. Kəş ki, bunu arzu edirik və belə hallar kəş ki, bir daha təkrarlanmasın ki, hər hansı bir yerdə, ümumiyyətlə, müharibələrdən biz bilirik ki, ən həssas təbəqə qadınlar və uşaqlardır. Uşaqlar ilk növbədə əziyyət çəkir, çünki onların gələcəyi sual altındadır. Onlar özlərini qoruya bilmirlər. Bəli, travmalı olmasın deyənə artıq bugündən bunları düşünmək lazımdır. Arzu edək ki, hər şey onların ürəyincə olacaq. Yəqin ki, çox xoş bir təcrübə oldu onlar üçün Azərbaycana gəlmək. Xüsusilə də bu cür eyni problemi yaşanmış insanların empatiya duyğusu daha yaxşıdır. Deməli, kiçik bir məlumat paylaşılıb sosial mediyada ki, evini təmir edərkən bir nəfər xəzinə tapıb. Deməli, İngiltərənin şimali Yorkşir əyalətinin Ellerby kəndindən olan cütlük evlərinin təmiri zamanı tapılan qızıl sikkələrin 754 min funt sterlingə satıblar. Onlar hələ 2019-cu ildə 10 ildən çox yaşadıqları 18-ci əsrdən qalma evlərində beton döşəməni sökərkən bir neçə əsr yaşam malik olan və içərisində 264 qızıl sikkə olan gil qab tapıblar. Məlum olub ki, həmin o sikkələr 1610-cu ildən 1727-ci ilə qədər Kral 1-ci Yakov, 1-ci Karl və 1-ci George-un hakimiyyəti dövründə zərb olunubdur. Londonun məhz hərrac evlərindən birinin ekspertləri tapıntını 250 min funt sterling dəyərində qiymətləndiriblər. Lakin nəticədə xəzinə 754 min funt sterlingə satılıb, 250 qiymətləndirilib, amma satışa veriləndə 754 min funt sterlingə satılıb. Qeyd edək ki, həmin o sikkələr əsrlər boyu odun, kömür və dəmir filizləri alveri ilə məşğul olan, həmçinin Britaniya parlamentinin deputatları olan Ferrelli Manchester tacir ailəsinə məxsus olubdur. İndi hərdən biz Əfsanda yaşayırıq, çoxları bilir. Bitmir, təmir bizim binada bitmir. Yəni, hər yay kimsə evini təmir edir. Dızdır, dang, dungla bu səslərlə biz yaşayırıq. Və hər dəfə deyir ki, ay Allah, bu təmir niyə qutarmaq bilmir. Sonra dərhal bir Avropa ilə, digər ölkələrlə özümüz qayəsə edirik. Şəhərdə yeni tikilmiş binalarla ki, bax, orada təmirə ehtiyac yoxdur. Deməli ki, o sakinlərin bu cür problemi yoxdur. Yəni, qonşunun səs-küy problemindən əziyyət çəkmirlər. İndi bunu hadisəyə baxanda adam fikirləşir ki, gedəsən, Böyük Britaniyadan qəşə bir ev alasan, pulun çatsa. Və orada təmirə başlayasan. Evin də belə xeyirlisi. İçindən də belə bir şeylər çıxa bilər. Yəni, əslində o evi satan
satan bilmir ki. Evin qiymətindən də baha bir şey satır. Onun altında nə xəzinə var? Yəqin ki, bu xəbərləri görüb çox pis hisslər keçirdi. Amma yəqin ki, hüquqi cəhətdən onun artıq heç bir haqqı yoxdur ki, nəyəsə iddia eləsin. Nəsə amma orada sənədlərdə tapıb... Amma bir məsələ var da, artıq satıblar da, sən qeyd elədin. Amma bu... Keçib adından. Hə, bu tarixi eksponat sayılarsa, dövlət bunu müsadirə edə bilər. Ödənişsiz ala bilər. Ödənişsiz ala bilər. Ödənişsiz ala bilər. Amma ev sahibi artıq satıb da. Satıb. Satıbsa demək ki, orada heç bir məsələ yoxdur. Yaxşı qiyməti özü də satıb. Amma bu o demək deyil ki, bu xəbəri eşidib, hansı bir tarixi tikilidə yaşayırsınızsa, evdə yaşayırsınızsa, orada təmir işlərinə başlayasınız və oranın tarixiliyini itirəsiniz. Əsas tarixiliyidir. Olmaya da bilər xəzinə. Bəli. Buyur, Azərin. Yaxşı, mən keçir edeyim. Dünən biz xəbər verdik ki... Dünən biz xəbər verdik ki, hətta ilə Şafa xəbər verdik ki, Avroviziya artıq keçiləcək Liverpool'da. Və bununla bağlı orada inanılmaz dərəcədə bahalaşma gedir hal-hazırda. Deməli, orada rezervasiya etmək üçün otellər artıq demək olar ki, yer yoxdur. Otellərin 99%-i artıq rezervasiya olunub. Eyni zamanda hətta bir neçə gün üçün 10.000 dollar ödəyənlər də olub otelə. Məcburiyyətdən və digər nömrələrdə artıq yer olmadığına görə və qiymətlərin qalxdığına görə və otellərdə yerlərin bitməsi ilə əlbəttə ki, insanlar evləri kirayə götürmək istəyiblər. Bu zamanda evlərdəki kirayə qiymətləri 10 dəfə bahalaşdırılır. Və hətta bugün səhər biz danışırdıq bir travel işlədən bir tanışımızla ki, bu il hansı ölkələrə getmək məsləhət bilirsiniz və s. Onların da, onun da dediyi nöqtələr var idi ki, məsələn, bu dəqiqə filan şəhərdə belə bir şey... Baş verir, belə bir hadisələr var və həmin o turizm agentliyi məsləhət görmür, ümumiyyətlə, bu dəqiqə həmin şəhərləri getmək ki, orada bahalaşmadır və əlbəttə ki, o bizə də təsir edəcək. Ona görə hal-hazırdakı ümumi vəziyyətləri, siyasi vəziyyətləri və hər şeyi nəzərə alıb, yüz ölçüb bir biçmək lazımdır hansı şəhəri gedəndə ki, orada biz gözlənilməyən sürprizlərlə qarşılaşmayaq. Yeri gəlmişkən, bugün son tarixdir ki, ölkələr bu müsabiqədən imtina edə bilər və heç bir maddi cəriməsi olmayacaq. Amma bundan sonra artıq imtina edən ölkələr olsa, onlar maddi cərimə ödəyəcəklər. Şəhər, Türkiyə iştirak eləmir də, ümumiyyətlə imtina edir. Axıncı dəfə kim mantıda iştirak edir? Türkiyə yoxdur. Burada, bax, bu siyahını indi istəyirəm. Bunun əvvəlkilərdə yox idi. 2012, axıncı səfər Bakıda iştirak ediblər. Ondan sonra Türkiyə olmadı. Can bonamaya bəhətdə axıncı odur. Ümumiyyətlə, indi hələ ki, onlar istəmirlər. Amma görək necə olacaq. Mən düşünürəm ki, onlar haqlı qərar veriblər. 32 ölkə təsdiqləyib, qalanlar isə hələ düşünür. Düşünənlər siyahısında biz də varıq, çox uzağa getməmişik. Məncə də düşünməliyik artıq. Azərbaycan, Bolqaristan, Ermənistan, Çexiya, Montenegro, Moldova və Şimali Makedoniya. Bu ölkələr hələ düşünürlər. Heç bir qərar hələ verməyiblər. Açıqlamayıblar. Mən düşünürəm ki, bu ölkənin tanıdılması üçün, promosiyonu üçün, musiqisinin, mədəniyyətinin canlanması üçün daha da fəal olmaq üçün xaricdə lazımlı bir tədbirdir. Bu mənim subyektiv fikrimdir. Düzdür, hər il bu barədə diskusiyalar aparılır. Gedəkmi, getməyəkmi, çıxış edəkmi, etməyəkmi. Yəni, mənim şəxsi fikrim odur ki, edək, etməliyik. Niyə də yox? O qədər istedadlı ifaçılarımız var ki, niyə də çıxmasınlar o gözəl səhnəyə? Çünki o səhnə tam bir başqa səhnədir, tam bir başqa təcrübədir. İstənilən ifaçı üçün arzu olunan səhnədir. Nəzərə alsaq ki, Şəfa Avroviziya ilə uzun müddət sıx əlaqədə olub, hələ sonuncu dəfə İtaliyadan gəlib xatirələrini danışıb bitirməyə bilmir. Nətər yanda Avroviziya olması necə olar? Ona görə buna həm də səyahət gözü ilə baxır. Biz artıq xəbərlərimizi hələlik, indiki saatda yekunlaşdırırıq. Niyə? Çünki çox maraqlı bir mövzuda danışacaq. Növbəti saatimizin vaxtı imkan versə xəbərlərə davam edərik. Amma hələlik isə mənə gəlir ki, çox az hallarda müraciət edilən, haqqında danışılan bir mövzuda danışacaq. Bu, uşaqların hüquqları haqqında olacaq. Uşaqların ailə daxili istər təhsil alarkən hansı hüquqları var və bu hüquqlar qorunurmu? Təbii ki, hüquqşünasla danışırıq.
Cəmiyyətimiz üçün nisbətən yeni bir anlayışdan danışırıq mediasiya xidmətlərindən və ailə mediasiyasında uşaqların haqları, hüquqları necə qorunur? Bununla bağlı qonağımızlar Bakı şəhəri 15 saylı mediasiya təşkilatının direktoru, mediasiya üzrə beynəlxalq məsləhətçi, mediator Qasım Şalıyev. Xoş gəlmişsiniz, Qasım. Xoş gördük sizi. Elə istərdim ki, tamaşaçılar üçün də maraqlıdır. İlkdən, yəni əzəldən başlayaq ki, mediasiya xidmətlərinə nələr daxildir və ilk olaraq bu barədə tamaşaçılarımızın yaddaşını bir daha təzələyək. Çox sağ olun, sual üçün. Mediasiya ümumiyyətlə anlayışına bir izah versək, mediasiya aralarında münaqişə olan tərəflər var, mübahisə var və həmin bu tərəflər üçüncü neytral bir şəxsin köməkliyi ilə bir danışıqlar prosesinə başlayırlar və belə deyək, güzəşt yolları, bu münaqişəni, bu mübahisəni necə həll edə bilərlər? Bu barədə belə deyək, danışıqlar apararlar. Və burada üçüncü neytral şəxs olan mediator da qərəzsizliyi ilə, tərəflərlə o söhbətləri bir struktur çərçivəsində aparır və onların o qızıl həlli tapmasına köməklik edir. Yəni, nəticə etibarlı mediasiya bu ümumi, belə deyək ki, o danışıqlar prosesinin adıdır. Qaldı ki, nələr daxildir? Beynəlxalq praktikaya baxanda insanlar arasında istənilən mübahisənin predmeti mediasiyada müzakirə oluna bilər. Misal üçün, qonşumuz sizə su tökdü. Yəni, bunun üçün məhkəməyə getməyə ehtiyac yoxdur. Məhkəməyə qədər bir prosedur. Yəni, hətta, əgər məhkəməyə getmək istəmirsinizsə, öncə mediatorlara. Hətta deyim ki, Avropada ümumiyyətlə məhkəmədə o düşünülmür. Deyirlər, əgər qonşumla bir mübahisən varsa, belə deyək də, gedək mediatora danışaq və məsələmiz aramızda həll edək. Yəni, bu çox geniş yayılıb Avropada. Xüsusən, məişət probleminə görə bir də məhkəməyə qədər getmək lazım deyil. Və düşünək ki, bu xırda məsələlər məhkəməyə gedəndə məhkəmədə çox iş yükü ara gedir və daha önəmli, daha fundamental məsələlərlə bağlı artıq sadəcə hakimdən vaxt olmur ki, o işlərə daha belə kifayət qədər vaxt ayırsınlar. Bu baxımdan mediasiyada, indi Azərbaycan qanunvericiliyinə baxanda, mediasiyada bütün mülk mübahisələr, ailə mübahisələri, kommersiya mübahisələri, hətta inzibati münasibətlərdən ilər gələn mübahisələr belə mediasiyada müzakirə oluna bilər və əlavə olaraq bir də əmək mübahisələrini qeyd etmək istərdim. Son bir il ərzində Azərbaycan Respublikasında aktual olan artıq cəmiyyətimizin o belə deyək gündəliyinə girmiş məsələ isə o məcburi mediasiya dediyimiz ailə, əmək və kommersiya mübahisələri üzrə işlərdə tərəflər məhkəmədən əvvəl mütləq şəkildə ilkin mediasiya sessiyasında iştirak eləməlidir. İlkin mediasiya sessiyasında sual ola bilər ki, nədir? İlkin mediasiya sessiyasında tərəflər mediatorun qəbulunda olurlar və mediator mediasiya barədə onlara məlumat verir. Onlarda mediasiyanın üstünlükləri barəsində, mediasiya ümumiyyətlə onlara nə verə bilər, o barədə onları məlumatlandırır və tərəflər arasındakı mübahisənin ilkin müzakirəsi gedir. Və nəticə etibarlı, əgər tərəflər qərar verirsə ki, biz Məhkəməyə getməyək, mediasiyada müzakirəyə davam edək, onda mediatorla müqavilə bağlanılır və o mediator artıq peşəkar mediasiya xidmətləri göstərir. Yox, tərəflər istəməsə, onda məhkəmə gedə bilər. Siz danışarkən bir şey diqqətimi cəlb etdi, əslində sualım başqa bir mövzudadır. Siz dediniz ki, tərəfsiz formada, qərəzsiz formada hər iki tərəfin. Əgər tərəfsiz olmalıdır, belə çıxır ki, mənim... Misal üçün, daim mediatordursa, mənim hər hansı bir ailədə problemim varsa, tutaq ki, həyat yoldaşımın bir problemim varsa, artıq mənim daim mediator ola bilməzmi? Çünki artıq burada tam neytral olmalıdır. Çox yaxşı sualdır. Əslində, belə deyim, tutaq ki, sizin şərti olaraq yoldaşınızla mübahisənizdə, ikiniz də dayınızı mediator kimi seçsəniz, onda bir problem yoxdur. Yəni, belə, çünki ikiniz də razılıq verirsiniz ki, bu işdə böyük... Yəni, hər iki tərəf razı olmalıdır ki, bu adam mediator olsun. Aha. Əks halda, yəni bir tərəf razılıq vermədsə, o halda artıq, belə deyək, sadəcə tutaq ki, ilkin mediasiya sessiyası üzərində desək, proses əvvəli mediator hər iki tərəfdən münasibəti var da onlara məlumat verir. Tutaq ki, məsələn, bizdə olur, məsəl üçün, iki şirkət gəlir və mediator ola mən bir şirkətə əvvəlcədən tanıyıram. Ya da dostam. Orada, o da çox maraqlı olsa da oradan gələrəm. İlk öncə mən açıqlama verirəm ki, mən bir digər tərəfi, tutaq ki, 5 ildir tanıyıram. Tanıyıram, amma aramızda şəxsi münasibət yoxdur. Sadəcə, belə deyək də, sosial mediadan və ya iş münasibətlərində tanışlığımız olub.
Amma mən hesab edirəm ki, bu tanışlıq mənim qərəzsizliyimə təsir etməyəcək. Hmm. Mən bunu digər tərəfə açıqlayıram, yəni birlikdə. Əgər digər tərəf desə ki, problem yoxdur, biz davam edək sizinlə, onda biz növbəti mərhələyə keçirik. Əgər tərəf desə ki, yox, burada nəsə, ürəyimə nəsə damdı. O aldı, gözüm su içmir. Yəni, gəli, gözüm su içmirdi. Yəni, məhkəmədən fərqi odur. Məhkəmədə hakimə bizə etiraz edəndə əsaslandırmalıq ki, bu hakim niyə işə baxa bilməz. Amma mediasiyada isə sadəcə deyir ki, mən istəmirəm də, bəs salam. Gəlin, indi əsas mövzumuza keçək, yəni uşaqlarla bağlı mövzunu müzakirə edək ki, misal üçün, ailədə, Avropada və yaxud da Amerikada biz filmlərdə çox görmüşük ki, uşağa şiddət tətbiq olunanda, ümumiyyətlə, misal üçün, küçədə valideyn səsini belə yüksəldə bilmir. Niyə? Çünki narahat olur ki, ətrafdakılar bunu düz başa düşməyəcəklər və uşağın hüquqları pozulur. Ailədə uşaq bir hər hansı bir şiddətə məruz qalarsa, hüquqi cəhətdən şiddəti tətbiq edən hansı cəza ilə üz-üzə qala bilər? Bu mediasiyayla bağlı bunu desək, mediasiyada belə deyək, biz hər hansı bir cəza tətbiq etmirik. Sadəcə, ümumiyyətlə, uşaq hüquqlarla bağlı məsələ baxanda, Azərbaycan Respublikasında qanunda qeyd olunur ki, hər bir uşağın belə deyək, normal mühitdə böyümək, sağlam mühitdə böyümək. Fiziki, əqli və mənəvi cəhətdən sağlam mühitdə böyümək hüququ var. Hı-hı. Və buna görə də hətta milli və ümumbəşəri dəyərlərə sadiq şəkildə, uyğun şəkildə tərbiyə almaq hüququ var. Və yenə bizim uşaq hüquqları haqqında qanunumuzda qeyd olunur ki, dövlət qurumları, fiziki və hüquqi şəxslər uşaqların bu hüquqlarının təmin olunmasında onlara şərait yaratmalıdırlar və uşaqların mənafiyini hər şeydən üstün tutmalıdırlar. Bəli, bizim qanunda bu birbaşa göstərişdir və mediasiya prosesində də baxanda bizim qanunumuzda bu qeyd olunub ki, yəni əgər uşaqların hüquqlarına toxunan nəsə bir məsələ olduqda, bu şiddət ola bilər və ya belə deyək də sadəcə tutaq ki, valideynlərdən birisi uşağı digər valideynə göstərmir və s. Bu halda biz artıq ərazi üzrə müvafiq icra hakimiyyəti orqanına məlumat veririk ki, belə bir hal var və onlardan biz rəy alırıq mediatorlar. Bəzən də nə olur? Belə deyək ki, mediasiya prosesində biz hiss edirik ki, bu uşaqların sağlam böyüməsinə təhlükə yaradan hallar var və ya onun belə deyək, maraqlarına ciddi zərbə vuran nəsə hallar var. Misal üçün deyək ki, təkbətək görüşdə uşaq mübahisə normalda uşaqla ünsiyyətdir. Və ata çox rahat bir şəkildə uşaqla ünsiyyətini istəyir, belə deyək, ağlabatan bir istəkdə bulunur. Normal bir istəkdir. Bəli, amma təkbətək görüşdə fərqində olmadan tutaq ki, bildirir ki, mediatora bildirir ki, mən uşağı, düzdür, Azərbaycanda olmayıb, bu xarici təcrübədəndir, uşağı mən qaçırdacam. Hmm. Belə bir hal tutaq ki, nəzəri cəhətdən bu Azərbaycanda baş versə, artıq mediator burada, bir yandan biz mediasiya prosesi konfidensialdır, deyirik təkbətək otaqlarda nə baş verirsə o məsələ orada qalır. Zaten mediasiya ən böyük üstün işlərdən birisidir. Amma bu halda artıq mediator deyə bilməz ki, mən burada gizliliyi qormalıyam. Konfidensiallığı əməl eləmək artıq. Bəli, burada artıq qanun da deyir ki, bu halda konfidensiallığı biz qorumuruq və dərhal artıq müvafiq icra hakimiyyəti orqanına məlumat verir ki, burada uşağın hüquqlarına toxunan, onun belə deyək, mənafeyinə zərbə yaradan bir hal var. Kənar şəxs nə qədər müdaxilə edə bilər? Bu yaxınlarda, misal üçün, taksi gözlədiyim vaxt bir qadın övladı onu nəyə görsə əsəbləşdirdi, bilmirəm. Yəni, bunun haqlı və haqsız olduğu müzakirə olunmur. Uşaq küçənin ortasında çəkdi kənara, divarın kənarına və əli ilə ağzına vurmağa başladı. Müdaxilə edib etməyəcəyim barədə belə qaldım tərəddüd, amma tam israrla qadının üzünə qəzəblə baxırdım ki, niyə vurursan, bəlkə buna görə utanar. Məsələn, mənim haqqım varmı ki, gələm deyəm ki, uşağı niyə vurursan? Belə bir şey deyək, bir ictimai qınaq hissəsi var, bir də belə deyək, dövlət qurumlarının təsir imkanları. Yəni, bir vətəndaş olaraq, belə deyək də, cəmiyyətin normal həyatının normal axınından getməsində hər bir vətəndaşa biz borçluyuq və müəyyən məsələlərdə fikir bildirməyə, belə deyək, bizim hüququmuzdur, kimsə bizə bir söz deyə bilməz. O baxımdan ictimai qınaq mərhələsində orada bir sıxıntı yoxdur. Amma soft, belə deyək,
müdaxilə məsələsində, yəni uşaq hüquqları haqqında qanunda dövlət qurumları belə ancaq qanunda müəyyən edilmiş hallarda uşaqların tərbiyəsinə müdaxilə edə bilər. Yəni bu yalnız bizdədir, Avropada necədir? Məsəl üçün məncə orada müdaxilə ola bilər. Müdaxilə oluna bilər məncə. Şikayət də ola bilər. Baxın, qanunda nəzərdə tutmuş hallarda. Yəni o çox vacib məqamdır. Çünki belə deyək də, tutaq ki, uşağa şiddət göstərilir və ya məişət zorakılığı var. İndi bizim qanunvericiliyimizdə də var. Əgər ailə daxili məişət zorakılığı varsa, bu müvafiq icra hakimiyyəti orqanına müraciət olunub 30 günlük belə mühafizə orderi alınır və daha uzun müddət artıq məhkəməyə müraciət olunur və qanunvericimizdə o da var. Amma belə deyək də, hər hansı bir şəxs istədiyi şəkildə, yəni biz hamımız valideynik dəmdə. Yəni biz nə qədər arzuluyuruq ki, kimsə bizim həyatımızı... Amma mən vallahi müdaxilə eləmişəm. Uşağını döyən ananın əlindən uşağı alıb kənarlaşdırmışam. O vətəndaş cəmiyyətində bir qınaqdır. Vətəndaş reaksiyasında. Görmüşəm ki, ana əsəbidir. Ana sakitləşənə qədər o uşağı kənarlaşdırıb, yəni öz yanında saxlayıb biraz uşağa sığal çəkmişəm. Ana da sakitləşib uşaqda sonra. İctimai qınaq göstərməkdə zaten o zaten. Belə bir risk eləmişəm. İctimai qınaq əslində bəzən cəmiyyətdə yazılmamış qaydalar var da belə deyək. Hər şey biz bəzən ağlab həm də hüquqşünas kimi bəzən qarşılaşırıq və ya mediator kimi qarşılaşırıq ki, qanunda bu niyə yoxdur? Yəni biz hər şey qanunla şələsək, belə deyək, qanun çərçivəsində salsaq, onda belə deyək də hüquqşünasdan işi gücü qurtaracaq, ancaq şeydə, bütün ictimai münasibətləri qanunda qeyd eləməlidir. Bu ağlabatan deyil. Yəni bir də bir cəmiyyətin inkişafına sadəcə əngəldən başqa bir şey olmaz. Çünki bir 10 il əvvəllə indiki dövr arasında ictimai təfəkkür nə qədər dəyişib. Yəni biz onu hər şey qanun çərçivəsində salsaq, sadəcə belə deyək də reallıqdan uzaqlaşmış olarıq və bunun nəticəsidir ki, zaten o ictimai qınaq və ictimai təsir cəmiyyəti inkişaf aparır. Yəni, tutaq ki, əvvəllər saat 12-də qonşu səs salanda ev yox, bir şey olmaz deyirsə, artıq o ictimai qınaq olur ki, saat 10-dan sonra sakit olmaq lazımdır və s. Səs salmaq olmaz. Ümumiyyətlə, mediasiya xidmətindən kimlər istifadə edə bilər? Yəni, biz danışdıq valideynlərdən və s. Siz daha ətraflı məlumat verərdiniz, zəhmət olmasa. Və eyni zamanda prosedur necədir? Onlar necə müraciət etməlidirlər? Hara müraciət etməlidirlər? Çox sağ olun. Gerçi Azərbaycanda bir ildən artıqdır, media isə artıq dediyim kimi aktual bir mövzudur. Hələ də bu mövzuda boşluqlar var. Yəni ictimaiyyətdə çaşqınlıqlar yaranır. Təsəvvür edək ki, bir şərt olan mümkün mövzumuzla bağlı bir ailə mübahisəsidir. Uşaqlarla ünsiyyətlə bağlı bir məsələ var. Tutaq ki, ana uşağı atasına göstərmir. Belə şərti olaraq hər hansı bir səbəbdən belə deyək. Bu halda qanunumuza görə ilk öncə belə deyək, ata anaya mediasiya təklifi edilən bir sənəd göndərir. Bu barədə bütün sənəd formaları biz Mediasiya Şurasının saytlarında və mediasiya təşkilatlarında bu sənəd formaları əldə oluna bilər. Və mübahisəsini deyir ki, bəzən deyirlər ki, bu sənəd nəyə lazımdır? Bəzən tərəflər o qədər bir-birinə qulaq asmırlar. Yəni bir-birinə belə deyək, inisiyativi bloklayırlar. Bir məktub, digər tərəfdən bir məktub gələndə artıq məsələnin ciddiyyətinin fərqinə varır. Bəzən mediasiya gəlmədən də məsələ olur ki, uşağı görmək istəyirsən, gəl kökdə və ya uşağı görmək istəyirsənsə alimenti də ödə. Yəni, belə bu kimi hallar olur. Və o nöqtə nəzərdən ilk öncə bir mediasiya təklifi göndərilir və mübahisə barədə məlumat verir ki, aramızda bu belə bir mübahisə var və mən bunu təklif edirəm ki, mediasiyada müzakirə edək. Mediasiya yolla bu məsələnin belə deyək, həllinə çataq və orada ola bilsin ki, tərəflər hər hansı bir mediator da təklif edə bilər ki, tutaq ki, mən istəyirəm ki, daim Həsən müəllim olsun, misal üçün. Mediator bir növ nəslin axsaqqalı rolunu oynayır. Əvvəllər problem olanda axsaqqala müraciət edirlər. Əslində, mediasiya ümumiyyətlə mübahisələrin alternativ həll yoludur. O axsaqqal institutu da o mübahisələrin alternativ həll yollarından birisidir. Tam mediator deyil, amma mahiyyətcə o da bir həll yolu, alternativ yoldur. Tərəflər bu barədə, tutaq ki, təklif olan Həsən müəllimi, mediator Həsən müəllimi tərəf qəbul elədi. Onda artıq hər iki tərəf həmin Həsən müəllimin, mediatorun, bu Həsən müəllim şərt atdı, yaxınlaşırlar və bu barədə məsələnin mediasiyada müzakirə olmasını istəyirlər. İkinci bir variant da var, çünki Azərbaycanda hal-hazırda bu daha çoxdur, işin mahiyyətinin tam anlaşılmadığı üçün. Bu təklifi alır və cırır atır, deyir, heç nə olmayacaq. Pak, mənə kağız göndərib, belə deyək. Bəli, inanın belə deyənlər də var. Bu halda isə nə
olur. Bu halda diğer tərəf qanunla müəyyən olmuş 10 gün müddəti gözləyir. Ondan sonra adəti üzrə adəti məhkəmənin olduğu rayon və şəhərdə yerləşən mediasiya təşkilatına müraciət edir. O sənəd forması da yenə şuranın internet saytlarında var. Və məsələn, artıq mediasiya təşkilatına xahiş edir ki, bizim tutaq ki, yoldaşımla belə bir mübahisəmiz var. Xahiş edirəm, bizə mediator təyin edin. Və həmin mediasiya təşkilatda müəyyən o qayda ilə mediator təyin edir və proses bu şəkildə başlayır. Özüm üçün aydınlaşdırmaq üçün soruşuram. Yəni, burada proses necədir? Əgər, məsələn, ana gəlməyə istəmir, gəlməyə razı deyil, ana məcburdurmu gəlməyə və yaxud da o razılaşmırsa, onu necə olaraq dəvət etmək çox gözəl olar? Sualdır. Əslində, elə bu müraciət da ki, mediator kimi gəldi mənə. Biz artıq tərəflərlə, telefonla danışırıq. Yenə, tutaq ki, məhkəmədə hakim öz iş qrafikına uyğun iclas təyin edir. Amma mediasiyada isə mediator tərəflərlə əlaqə saxlayır. Onlara uyğun nə vaxtdır? Yəni, bu biraz psixoloji məqamdır. Yəni, tutaq ki, ana deyir ki, mən gəlmək istəmirəm. Niyə gəlmək istəmirsiniz? Səbəblər. Yəni, hətta açıq suallar verəndə bir baxır, məsələn, deyir ki, mənim işim saat 6-da qurtarır. Nə vaxt müsait olarsınız? Deyir, 6-cı gün, misal üçün. Deyir, 6-cı vaxtınız varmı gəlmək? Yəni, belə deyək də, maksimumda da biz çalışırıq ki, gəlsin. Çünki bir də uşaqla bağlı məsələ olduğuna görə tərəf, belə deyək də, biz maksimum dərəcədə indi yeni olmasına baxmayaraq vətəndaş mediasiya iclaslarında iştirak edir. Yox, birisi deyə bilər ki, yox, mən gəlmək istəmirəm, qoy hara gedir, getsin, qoy versin məhkəməyə. Belə deyənlər də var. O halda isə artıq, belə deyək, mediasiya iclası, belə deyək ki, baş tutmur və tərəf arayış alaraq məhkəməyə müraciət edir. Yəni, mediasiya hissəsi keçir, birbaşa məhkəmə olur. Yəni, həmin tərəf, ta ki, ata, bizim o bayaqşı misalda, ata gəlir mediasiya təşkilatına, ananın mediasiya prosesini iştirak etməmə var da arayış alır və gedir məhkəməyə. Amma ki, deyim ki, bəzən belə deyək, tərəflər çox bir-birinə qarşı sərt mövqədə olanı, məsələn, praktikamızda olub Bakımızda, qadın deyir ki, mən onun üzünü görmək istəmirəm. Belə deyək. Bu halda ona görə də qanun vericilməsi uyğun olaraq da mediasiya təşkilatına minimum 2 otağa sahib olmalıdır və biz belə deyək, onlar bir-birini görmədən səfərləşdirlər. Yəni, ümumiyyətlə görmürlər. Belə deyək ki, mən onu görmək istəmirəm. Yəni, bu qədər kommunikasiya qırılmır. Amma bir yandan uşaqlar var. Yəni, uşaqların bağlı məsələlər var. Uşaqların hüquqlarının bərpa... Hamı qulağını çəksin. Belə münasibətlər var. Və hətta belə olanda və ya tərsinə olur, məsələn, xanım və ya kişi deyir ki, mən digər tərəfdən qorxuram. Şiddət olur. Yəni, kişi də deyə bilir, mən qorxuram. Yəni, belə hallar da olur. Bu halda isə biz hər iki tərəfi ayrı-ayrı otaqlarda qəbul edirik və orada artıq mediator ilmə diplomatiyası edir. İki otaq arasında gedib gəlir və şərtlər arasında razı. Hətta onu deyim ki, bir-birini görmədən barışıq sahəsi imzalayan kifayət qədər cütlükləri var. Bəli. Bu da mediatorun bəli uğurudur və bilirik ki, biz valideynlər ayrıldığı zaman, boşanma prosesi baş verən zaman orada ən çox stres keçirən təbii ki, uşaqlardır. İstərdim ki, uşaqlardan daha çox danışaq ki, uşaqların reaksiyası necə olur və ümumiyyətlə mediator həm də biraz psixoloq olmalıdır. Uşaqlar müəyyən yaşa qədər öz fikirlərini adətən məhkəmə yolu ilə bildirə bilmirlər. Müəyyən yaşdan sonra hətta məhkəmədə çıxış edib öz fikrini də bildirə bilər. Uşaq qəyyumluğu hansı valideynə verir hakim. Uşaq istəyirmi həmin valideynlə qalsın, istəmirmi həmin valideynlə qalsın. Bunlar hamısı müəyyən yaşdan sonra baş verir. Amma az yaşlı uşaqlardan söhbət gedir və burada ən travmatik dövr biz bilirik ki, 3 yaşdan sonra başlayır. Bu travmatik dövr psixoloji cəhətdən. Uşaqların hüquqları nə dərəcədə yaxşı qorunur ümumiyyətlə? Həm mediasiyadan başlayan və məhkəməyə doğru gedən yolda. Çox sağ olun sual üçün. Əqiqdən çox vacib bir məsələyə toxundunuz. Ümumiyyətlə, Ədliyyə Akademiyasında təlimlərdə biz mediatorlara, təlimçilərimiz bir vacib bir məqamı öyrədirdilər. Deyir, ailə mediasiyasında uşaqların planlarını, həyatını, maraqlarını valideynlərin planlarına görə yox, valideynin planlarını uşaqların maraqlarına görə uzlaşdırmaq lazımdır. Əslində,
bayaq dediğim o 26-cı maddə çərçivəsində məsələyə baxsaq, əgər uşağın maraqlarına toxunan bir məsələ varsa, belə deyək, biz o artıq danışıqlarda biz onu hiss edirik. Tutaq ki, ana bir söz deyil, ata bir söz deyil və o müzakirələr əsnasında ki, bu bəzən dünən misal bir ailə mediasiyası bizim təşkilatda oldu, 4 saat çəkdi. Yəni 4 saat nəzərə alsa məhkəmədə ən yaxşı halda bu yarım saat, bir saat çəkə bilər də belə, çünki başqa məhkəmə iclasları var vs. Amma mediasiyada ən önəmli məsələ həmin gün o mübahisəyə vaxt ayrılırsın və mediator tərəflər arasında olur ki, bir saat içində iki tərəf də öz belə deyək, mövqələrindən geri çəkilmirlər. Amma növbəti saatlarda insan istəsmə rahatlaşır və mediatora müəyyən bir güvən yaranır. Baxır ki, mediator onlara belə deyək, kömək eləmək istəyir və uşaqlarını qorumaq istəyir və s. Və o gizli gizlətdikləri belə deyək, o əsas o maraqlarını açmaya bəli, tökülər və o danışıqlar mərhələsində mediator hiss edir ki, burada uşaqların maraqlarına toxunan məsələlər var. Və bu arada qanun artıq bir mənalı şəkildə deyir ki, müvafiq icra hakimiyyəti orqanına, yəni yerli qəyyumluq imaisi və qəyyumluq komissiyasına məlumat verin, rəy alın. Ki bu mübahisədə uşağın marağı hansı dərəcədə olmalı? Çünki mediatorlar hər kəs hüquqşünas deyil, hüquqşünas olmayan mediatorlar da var. Yəni o psixoloji məqamlar deriz. Yəni psixoloqlar, düz psixoloqlar, mediatorlar içində də psixoloqlar var. Amma sayca çox deyil. Yəni və o avantajdır da bu. Əlbəttə, amma Ədliyyə Akademiyasında ailə mediasiyası ilə bağlı ayrıca təlimlər keçirilir və xüsusən bu ailə işlərində mediatorlar nəyə xüsusi diqqət eləməlidir, hansı məqamda, hansı texnikalardan istifadə eləməlidir, biz onu öyrənirik və təbii ki, valideynlərlə o ünsiyyətin qurulmasında da o texnikalar bizə böyük rol oynayır. Bir də uşağın yaş həddi yəni çatıbsa, o ünsiyyətdə ola bilərmi mediatorla? Qanun bunu qadağan eləmir. Bizim təşkilatın belə deyək, təcrübəsində biz olmayıb belə bir uşaqla bağlı, birbaşa görüşlə bağlı məsələ olmayıb. Uşaq evin aynasıdır da, ailənin ailəsi məhz uşaqdır. Uşaq yəni elə bir detal deyə bilər ki, heç valideynlər onu dilə gətirməz, amma uşaq. Bəli, məhz o kimi hallarda, məsələn, uşaqla bağlı bir təhlükə yarana bir hal olduqda, qanun birbaşa mediatora göstəriş verir ki, aidiyyəti quruma məlumat verin və onun rəyini alın. Yəni, çünki nəticə etibarilə müvafiq icra hakimiyyəti orqanında peşəkarlar oturub və psixoloq, sosioloq və digər peşə sahiblərini və onlar uşağın maraqlarını bir psixoloq olmayan və ya psixoloq olan mediatordan daha yaxşı bilə bilərlər. Çünki əsas peşəkarlığı o sahədədir və o nöqtə nəzərdən mediasiyada uşaqların normal böyüməsində, inkişafına təhlükə yaradan hal olduqda biz bir prosesi saxlayırıq. Yəni, hətta bəzən düşünəcə olur, o işin cazibəsi insana o qədər qapılır və deyirsiniz ki, burada barışıq görsənir də, mən bunları barışdırım. Amma o məqamda ki, birdən çıxır ki, burada uşağa toxunan məsələlər var. Onda dərhal artıq bütün məsələləri biz saxlayırıq və dərhal aidiyyatlarına məlumat verir ki, uşağın hüquqları və maraqları pozulmasın. Uşaqların iştirak etdiyi və yaxud uşaqların mövzu olduğu məhkəmə proseslərindən və mübahisəli situasiyalardan danışırıqsa, heç olubmu ki, məktəbli olaraq müəllim və məktəbli arasında hər hansı bir problematik mövzuda müzakirələrdə olasınız, mediator olasınız və yaxud da təcrübə işləsiniz. Məktəbliyə qarşı müəllimin etdiyi hər hansı bir hüquq pozuntusunda məktəbli nə edə bilir? Yəni, bu prosedur varmı bizdə? Ümumiyyətlə, realdırmı ki, bizdə hər hansı bir məktəbli müəlliminə qarşı iddia qaldırsın? Çox maraqlı sualdır. Əslində, belə deyim, xarici təcrübədə məktəb mediasiyası deyilən bir anlayış var. Bəli, bu çox maraqlı. Hər şey deyilsə, xaricdə var. Bizdə bu yenidir. Məsələn, qonşu Türkiyədə mediasiya haqqında qanun vericilik 2014-cü ildə qəbul olunub və hal-hazırda orada bir çox şəhərlərdə məktəb mediasiyası pilot layihə kimi başlayıb və çox uğurlu nəticələr var. Bizdə də yavaş-yavaş bu gələcək, gec-tez gələcək. Məhz məktəb, indi hal-hazırda gündəmdə olan məsələdə ki, bu məktəbdə şiddət, uşaqlar arasında zorakılıq hərəkata və s. Əslində, onun da çarəsi biraz məktəb mediasiyasıdır. Bu nə deməkdir? Bir də maraqlı ola bilər. Məsəl üçün, Türkiyə təcrübəsində nə edirlər? Sinifdə tutaq ki, anket keçirirlər və sual belədir. Mübahisə olanda siz kimə güvənərsiniz?
Bu uşaq psixologiyasında da qolu güclü olana daha çox güvənirlər. Təbii, düzünü yazacaq. Bəli, və həmin o uşaqları, yəni əslində gələcəkdə 7-li yaşında problem yarada biləcək uşaqları, demək 13-14 yaşında və onlara ilkin mediasiya qabiliyyətləri aşılayırlar və onların məktəb mediatoru belə deyək, statusu verirlər belə deyək. Ən güclü yaxşı döyənə yoxdur yəqin ki. Yəni əslində bəzən şey yaxşı döyənə kimi görsənir. Çünki adamın belə deyək də biz hamımız məktəbli olmuşuq da problemimiz ona da kimə qaçmışıq? Güclü olana da. Həmin o güclü amma o güclü olan gələcək həm də potensial problemdir də. Çünki artıq məsələn gücün yerinə həll edilir və bu məktəb mediasiyasının fəlsəfəsində məsələn odur ki, həmin o güclü gələcək problem ola biləcək uşaqları yığırlar, onlara mediasiya fəlsəfəsini aşılayırlar, onlara müəyyən o mübahisəni həll etmə mediator kimi həll etmə qabiliyyətləri belə öyrədirlər və onlar məktəb biz nə yoxdur əsgərlikdə deyir ən o problemli əsgərlərə çavuş verib onları belə deyək də düzəlt mahiyyət düzəltdikləri kimi. Yəni eyni şəkildə burada yəni çünki insana bir status verəndə insan daha məsuliyyətli olur, daha amma mən səhv etmirəmsə mediator kimi çalışmaq istəyən insanların əksinə problemi belə deyək güc yolu ilə yox dillə, siyasi, politik həll edə bilən adamlar seçir. Ora gəlirəm elə. Məsələn, məktəb mediasiyasında məsələ odur. Demək, uşaqları, demək, həmin o problem gələcək gələcək problemli ola biləcək uşaqları, demək, bu şəkildə yığırlar. Onlara xüsusi o təlimlər keçirlər və onlara o status verirlər. Praktikada və statistikada göstərir ki, həmin uşaqlar, yəni o artıq o statuslu olduqlarına görə daha belə deyək də loyal, daha problemi necə həll edirlər? Fiziki yoxsa dillə? Dillə təbii ki. Çünki məsuliyyəti onların çiyinlərinə yüklədikcə onlar hiss edirlər ki, burada artıq qol gücü ilə qalib olur. Və o orada belə deyək də xüsusi o təlimlərdə keçəndə məsəl üçün bizdə akademiyada biz riskli bir addımdır. Amma bu belə deyək də insan psixologiyasına bağlı məsələdir. Bizim Ədliyyə Akademiyasının təlimlərdə də bəzən ilk günlərdə məsəl üçün o iştirakçılar deyir ki, bu nə danışırsınız? Yəni bu necə ola bilər? Yəni necə qarşılıq güzəş, bir adam istədirsə belə olacaq. Əks metodika ilə amma ki, amma biz o təlimlərdə o xüsusi o qabiliyyət və praktikanı göstərəndən sonra, orada belə deyək, xüsusi dərs vəsaitlərini oxuyandan sonra adamlar anlayır ki, yəni bu ola bilər. Yəni. Və praktik və artıq son bir il ərzində səhv eləməsi bizim Azərbaycan mediasiyasında 20 mindən çox iş olub və böyük bir hissəsi də ailə mediasiyasıdır və belə deyək də tərəflər danışaraq belə deyək güzəşdə getə bilirlər. Yəni məktəbli müəllimindən şiddət görərsə öz hüquqlarını müdafiə edə bilirmi Azərbaycan reallığında? Azərbaycan reallığında bununla uşaq hüquqları haqqında qanun var. Əgər belə deyək də zorakılıq varsa, bunun inzibati və cinayət tərəfi var. Yəni əgər həqiqətən belə deyək də şiddət göz, yəni bir psixoloji şiddət məsələsi var. Onu sübut etmək və fiziki şiddət məsələsi. Əslində psixoloji şiddət daha ağırdır. Belə baxanda biz hamımız məktəb dövrünü aldığımız travmalarla bugün yaşayırıq. Bu da bir reallıqdır. Amma və indi cəmiyyət daha çox belə deyək, fiziki şiddətə daha çox yönlənir. O belə təktük olur və belə deyək də ümumi cəmiyyət də bunu qınayır və aidiyyəti qurumlar da ona reaksiya verir. Amma əslində daha problematik olan və cəmiyyət gələcək cəmiyyətin belə deyək də həyatına təsir edəcək psixoloji şiddətdir. Çünki nəticədə qəbul etsək ki, cəmiyyətin gələcəyi müəllimin əllərindədir və onlar o belə deyək də o insan kimi yaşadıkları problemləri uşaqlara ötürəndə əslində uşaqlara ötürmürlər, gələcəyimizə ötürürlər. Uşaqlar çox başa düşmür ki, onlara psixoloji şiddət göstərilir. Və yaxud da mən oturmuşam parta arxasında, mən başa düşmürəm ki, mənim parta yoldaşıma fiziki şiddət yox, psixoloji şiddət olunur. Mən böyüyüb 30-lu yaşlara gəlib çatanda, bir-iki dənə terapistin yanına gedəndən sonra başa düşürəm ki, sən o vaxt müəllim mənə belə eləyirmiş. Misal üçün belə bir şey deyək, ağıllı uşaq olun. Yəni, ağıllı uşaq olun sözü var da bizim məktəblərdə çox istifadə olunur. Nədir o ağıllı uşaq olmaq? Yəni, sakit qalmaqdır mı? Nədir ağıllı uşaq? Yəni, yoxsa belə deyək də, tutaq ki, indi xarici təcrübə deyəcəksiniz. Xarici təcrübə tutaq ki, o yerində durmayan uşaqlar baxırlar ki, demək, bu daha perspektivdir, daha fərqliliklər ortaya qoyursa. Özəlliyi də budur. Ona daha çox belə deyək də yatırım edirlər ki, bu uşağın gələcəyi var da. Bizdə tutaq ki, o uşaq problemli qəbul olur ki, bu sakit. Bir aktiv adı da qoyurlar.
aparırlar valideynler, terapist ve psikolog. Ama bu biraz zamanla bağlı məsələdir. Yəni zamanla her şey yerine gelir. Çünkü yine bir 10 il bir hüquq cəmiyyəti de bağlı diye bir bəzən biz deyirlər ki, məsələn bayaq sualda fikir etsə şuurlu olarak qaçdım. Niyə? Çünkü 2000-ci ildə bir çox qanunlarımız 2000-ci ildə qəbul olunub. Yəni yeni nəsil qanunlarımız belədir. Cəmi 20-21 yaşı var. Yəni bu da bir cəmiyyətin həyatı üçün çox böyük bir müddət deyil. Və zaman keçdikcə bir çox məsələlər belə deyək də cəmiyyət öz belə deyək də, o lazım olan yerə məsələni qoyur. Hüquqda dualar işləyir. Yəni dua edək ki bizdə də yavaş-yavaş olacaq. Əslində hüquq da cəmiyyətin bir hüquqşünaslar da cəmiyyətin bir parçasıdır. Onlar da bu cəmiyyətin üzvləridir və cəmiyyətdə nələr baş verirsə hüquqşünaslar da avtomatik ona uyğun reaksiya verir. Təşəkkür edirik sizə. Çox sağ olun bu qədər ətraflı məlumat verdiyiniz üçün. Arzu edək ki mediatorlara şikayət edənlərin problem həllini tapmaq istəyənlərin, müraciət edənlərin sayı az olsun. Özləri öz ailə daxilində çox rahat şəkildə insanlar bu problemlərin həllini tapsınlar. Amma əgər olmayan problemlərin həlli tez tapılsın, insanlar ailə daxili münaqişə etsə barışdırmırlar. Amin deyin. Amin deyək. Amin şey deyək ki, zaten Azərbaycanda mediasi xidmətləri çox bahalı bir xidmət deyil. O nöqtə nəzərdə mən əslində hər kəsi mediasiyaya müraciət etməyə tövsiyə edirəm. Çünki bu şuuraltı bir məsələdir və insanlar üçüncü bir şəxsin iştirakı ilə razılaşanda o sadəcə daha hörmətlə yanaşırlar. Bəli. O nöqtə nəzərdən tam tərsinə deyərdim ki, hər kəs mediasiya gəlsin. Mübahisələrini bəli, daha sivil qaydada mediasiya yolu ilə həll etsinlər. Yaxşı, ağsaqqal dayılarınızın yanına getməyin, problemin həlli üçün mediatorların yanına gəlin və bugün çox anlaşılan, sadə bir dildə öz fəaliyyətləri haqqında danışan hüquqşünas qonağımız idi Qasım Şalıyev. Bakı şəhəri 15 sayı Mediasiya Təşkilatının direktoru, mediasiya üzrə beynəlxalq məsləhətçi mediator. Qısa aradan sonra bərabərik. Sosial mediada nə var, nə yox qızlar? Getdik. Hə. Görək kimlə paylaşır. Azərin istəyirsən oxu sən birincini. Okey, məndən başlayım, tapım görüm mən nələr göndərmişəm. Hə, deməli o gün danışırdı bu Marilyn Monroe-nun həyatından bəhs edən filmdə Ana de Armas'ın baş rolunda oynadığı. Və hətta biz danışdıq ki, orada geyimlər, saç düzümləri, hər bir şey çalışılıb ki, eynisinə bənzəsin. Deməli burada bir kollaj hazırlayıblar. Hansı ki Marilyn Monroe'nun əldə olan kadrları və eyni zamanda filmdə canlandırılan səhnələr. Kadrlar inanılmaz dərəcədə gözəldir və doğrudan da biz filmə baxanda insana o təəssüratı verir ki, filmə baxandan sonra bu kadrları görmək sanki biz reallıqları izlədik həmin filmdə. Çox gözəl canlandırıblar. Mimikalardan tutmuş, geyimlər, saç düzümü. Onu qeyd edelim ki, Ana de Armas bu rol üçün nə az nə çox 9 ay hazırlaşıb. Sırf Marilyn Monroe olmaq üçün. Yəni ki, belə hazırlıq prosesindən sonra məncə çox gözəldir. Hətta mən bir müsahibə də oxumuşdum ki, o film hazır olandan sonra filmə baxanda ağlayıb ki, özü ağlayıb ki, necə bənzəyən şəkildə canlandırıb. Bacardım deyib yəqin. Biz kadrları verdik, mənim gözümdən qaçdı. Gedir hal-hazırda kadrlardır. Gedir kadrlar. Amma biz görmədik. Eynən. Deməli, istəyirsən şəhər sən oxu. Burada mən Grammar Aziz səhifəsində mütəmadi belə gəzişdiyim üçün oralarda olan o postları görürəm. Burada düzdür Robert De Niro fon şəklini istifadə edəyim ilə ağlayır. Deməli, sözlər düzgün yazılmayıb və belə bir post paylaşılıb ki, otaq. Kəlimə, mətbəxtı, axırdakı çörək, salamatçılıq, hazır ki, amma bir maila tövsiyə ki, yığınan müraciət. Qızlar, sizi şoka salan söz olub burada.
Yox, mətbəxt biraz mənə qəribə gəldi. Mətbəxt, çox sevindim ki, salamatçılıq sözü var burada. Yəni, salamatlıq yazılmalıdır. Salamatçılıq yox, salamatlıq yox. Peşə yoxdur da, belə. Yəni, salamatlıq, xoşbəxtlik, bədbəxtlik, bədbəxtçilik və xoşbəxtçilik. Yəni, bu peşə deyil də. Yəni, çü-çü şəkilcilərimiz adətən peşələri artırır, hazır edirik. Sonra, gəlin görək ayrı nə yazıblar. Deməli, psixolog Cəmilə xanım yazıb ki, bizə olan pis rəftarlarına görə digər insanların yaşamış olduğu travmaları ilə empatiya qurub, onları anlamağa çalışarkən ilk olaraq özümüzə haqsızlıq etməkdən qaçınmalıyıq. Yəni, tutaq ki, bir adam nəsə bizdən pis davranır və yaxud da xoşumuza gəlməyən bir formada da aydınlaşdıra bilmirik ki, adam niyə belə eləyir də. Sonra məlum olur ki, bu adamın uşaqlıq travması var, nə iləsə bağlı bir travması var və o davranışlarında sənə qarşı hər hansı bir haqsızlıq da ola bilər. Biraz ürəyimizdə o empatiya duyğusundan ona yazığımız gəlir, deyirik, can, yazıq, neynəsin, ona qarşıda, məsəl üçün, məktəbdə belə eləyiblər və yaxud da valideyni belə eləyib. Ancaq bunu həll eləmək olardı. Cəmilə xanım da onu deyir ki, demir, empatiya qurmuyor, demir. Deyir, empatiya qurun. Amma bunu eləyərkən özümüzə haqsızlıq etməyək. Demir ki, vecimizə almayaq, əhəmiyyətsiz yanaşaq və mənə nə var? Əsas mənim travmalarımda düşünməyək. Amma istənilən halda tam güzəşdə də getməyək o adama ki, o uşaqlıq travmasına görə belə eləyir. Açıq aydın, yəni problemi burada müzakirə etmək lazım. Və hətta belə bir şey var ki, deyir, insanlarda travmalar, şüuraltı məsələlər hamısı 7 yaşına kimi formalaşır. Və sonra, məsələn, bizim hal-hazırda nəyəsə verdiyimiz reaksiya və yaxud da hansısa hadisəyə pis olmamız və s. o bizdə yeni travmadan daha çox keçmişdəkiləri ortaya çıxarır, üzə çıxarır, onu yada salır. Ona görə ona biz belə reaksiyalar veririk. Hazırda hətta biz deyə bilərik ki, o qədər terapiyalar, pul tökmək və s. mən inandırım sizə ki, onları etməmişdə, YouTube-da, internetdə, Instagram səhifələrində o qədər gözəl məlumatlar var ki, yəni hətta inanılmaz məlumatlar var. Hətta onlarla mariflənib, onları izləyib, əlbəttə ki, doğru olanları burada qətiyyən yanlış yönləndirmə olmaz. Bu əksinə sizi uçuruma apara bilər. Düzgün insanlardan məncə çox yaxşı faydalanmaq olar. Bəli. Bir də nə hissətdiyinizi, yəni onu açıq aydın özünüzlə, yəni üz-üzə qalıb nə hissətdiyinizi başa düşməlisiniz. Onu ilk başda başa düşmək olmaz. Hisslərin üzərində işləmək üçün. Mənim, misal üçün, psixologum kələm yarpaqları deyir o travmalara. Bir-bir deyir, açırıq. Açdıqca da çıxır. Tək ki, o travmalar az olsun. Bunun üçün əlimizdən gələn eləyə ki, övladlarımıza da belə travmalar yaşatmayaq. Müəyyən səbəblərdən sonra Murad Hüseynov belə bir post paylaşdı. Grammar Azinin rəhbəridir Murad Hüseynov. Bizim qonağımızda olmuşdu. Çox müzakirə olunurdu bəzi şəkillər, bəzi siyasətçilərin əyləşməsi, danışması, söhbət eləməli, elədikləri məqamlar, jestikulasiyaları və Murad bəy yazdı, kaş bədən dilini bildiyiniz kimi, Azərbaycan dilində biləydik. Bildiyimiz kimi Azərbaycan dilində biləydik. Razıyam. Ən yaxşı nüans da burada, Murad yazanda bunu yazmayıb ki, bilərdiniz. Biləydik. Yəni, özünü ayırıb, mən hamısını yaxşı bilirəm, bir siz də bilin deyə yanaşmır. O, özünü də həmin o toplumun içinə salır. Yəni, ağıl öyrətmək kimi olmur. Adətən, insanlara siz deyərək müraciət eləyəndə, öyüd verəndə bu biraz qıcıq doğurur. Səhvlərimiz varsa, təbii ki, biz bunu ümumi qeyd eləməliyik. Sonra, Bəhruz Məmmədov yazır ki, insan anladığı və anlaşdığı insanla çiçək açar. Çox qəşəng söz. Anlaşdığı insanla. Yəni, ortaya çıxar, əsas ruslar demişdi, suç, məğzi ortaya çıxar. Necə bunu özünüz üçün analiz edirsiniz? Mən bunu bilirsiniz necə canlandırıram? Bu təkcə insan deyil, məncə bu dostluqlar, münasibətlər, iş yeri, oxuduğumuz yer, təhsil aldığımız yer, olduğumuz dostlar ətrafı məncə buna inanılmaz təsir edir. Çünki bizim həyatımızda elə insanlar ola bilər ki, əksinə bizim daxilimizdəki bütün potensialları yaxşı mənada biz çölə çıxarda bilərik, biz inkişaf edə bilərik, yaxşı cəhətlərimizdən yaxşı istifadə edə bilərik. Çünki belə bir məsələ var ki, pis insan və yaxud da istedadsız, biliksiz insan yoxdur. Sadəcə olaraq onları düzgün
tərəflərini önə çıxarmaq lazımdır. Bu, eyni zamanda işdən də asılıdır. Elə iş var ki, orada siz bəd vaxt ola bilərsiniz, özünüzü elə hiss edə bilərsiniz. Çünki orada sizdən doğru şey istənilməyib. Amma elə iş yeri ola bilər ki, sizdən taparlar ki, nə istəmək lazımdır. Burada yararlı olarsınız. Və siz çox yararlı bir insanlarsınız. Bu münasibətdə də elədir. Elə münasibətlər var ki, insan inkişaf edir, çiçəklənir, daima bir artışda olur. Amma elə münasibətlər də var ki, sizi aparır çuxura doğru. Bugünlük sosial medianı yetinləşdirik, yoxsa var orada? İstəyirsən, Azərin oxu. Oxumaq istəyirsən, Azərin. Burada məndə aktyorların cavanlıq və eyni zamanda hal-hazırdakı halları var. İstəyirdim biraz onlara baxaq, danışaq. Deməli, hal-hazırda biz görürük Julia Roberts-i. Və o, mən düşünürəm hər dəfə ona baxanda ki, sanki o heç dəyişilməyib. Çünki onun, bəzi insanlar var ki, onlar yaşa dolduqca olan hətta mimikaları, onların bəzi auraları da çox dəyişir. Amma məncə onda heç bir dəyişiklik yoxdur. Siz nə düşünürsünüz? Mən də hazırda onu görmürəm bizim monitorda. Bizim qarşıdakı monitorda görsənmir, amma efirə gedir hal-hazırda. Hesab edirəm ki, o çox az dəyişən aktrisalardandır. Bir də onun o məşhur o gülüşü. Çox yadda qalan bir gülüşdür. Meryl Streep-i də görürük. Meryl Streep də o qədər ciddi şəkildə dəyişməyib. Amma həqiqətən elə aktrisalar var ki, baxırsan ki, gəncliyi ilə indiki vəziyyət. Cavanlığı çox gözəldir. Meryl Streep-in, hə. İndi də amma yaşlanmağı da gözəldir. 27-72 yaş. Yaşlanmağı da gözəldir. Mən çox bəyənirəm ümumiyyətlə Meryl Streep-i. Çox belə istedadlı aktrisadır. Və rollar da ona uyğun həmişə seçilir. Bax, bu aktor yadıma gəlmir. Paul Rudd və bununla bağlı bizim bir tarixçəmiz var. Deməli, o Clueless tərcüməsi, səhv etməmişsə, vecsiz belə bir filmdə oynayıb. Biz elə oldu ki, bir gün ərzində onun oynadığı iki filmə baxdıq. Biri Netflix-də çıxan yeni serial idi. Serialın adı Living With Yourself, özünlə yaşamaq belə bir serial idi. Və eyni zamanda onun həmin o 22 yaşında cavan vaxtı oynadığı film idi. Yəni, biz bilməsək ki, onlar fərqli illərdə çəkilib, sanki heç bir dəyişiklik yoxdur. Hamı həmişə o aktora deyir ki, o qocalmır. Qocalmır. Yəni, biz diqqətlə baxsaq, sadəcə onun alnındakı, göz ətrafındakı xırda qırışları görə bilərik. Amma ümumilikdə nə bədən forması, nə çəkisi, nə saç düzümü, heç bir şey dəyişmir bu aktorda. Donduruqlar insanı. Donduruqlar. Pauzada qalıbdır hər bir şey. Bitdi bu ulduzların kollajı, yoxsa var yenə? Var orada yenə. Julia Roberts idi, Meryl Streep idi. Bitti, bitti. Bitti. Amma dəyişib, çox dəyişib. Biz biraz öncə dedik ki, bəzi insanlar donub, yaxşı mənada donub, zaman donub onlar üçün. Biz bilmirik, bəlkə onların çox məharətli kosmetologları var. Düzgün nöqtələrə iynələri batırmaqla, inyeksiyanı yeritməklə onların cavanlığını belə qoruyurlar. Elə yaşlanmağımıza ən böyük, ən birinci cavabdəyə olan orqanizmimizdə olan kollagenin miqdarıdır. Kollagenlə bağlı illərlə nələr dəyişir və bu zahirən özünü necə göstərir? Qonağımızla danışacaq. Görək, kollagen normal qəbulumuz zamanı, gündəlik qıdamızda bizə kifayət edir ya yox. Amma qonağımız gəlməmişdən öncə təbii ki, sujetimizi izləməliyik. Görək, kollagenlə bağlı nələri yeni məlumatları işləyəcəyik. Diktaban davam edir. Son illər, son bir ildə demək olar ki, sosial mediada sanki hər kəs kollagen dərdindədir. Kollagen preparatları qəbul olunur, kollagen tərkibli kremlər çəkilir, həkimlər bizə kollagenin yüksəlməsi üçün vədlər verirlər. Nə qədər əhəmiyyətlidir kollagen? Kollagen nəyə cavabdehdi? Bu müxtəlif terminləri eşidib onların möcüzəvi təsirini həqiqətən də gözləmək nə qədər düzgündür? Qonağımız var, həkim kosmetolog Afaq Məcidova ilə söhbətimiz olacaq. Sabahınız xeyir, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Yaş dəyişdikcə orqanizmdə bir çox proseslər gedir, susuzlaşma və yaxud da sünüklərdə hər hansı bir dəyişiklik. Bəs kollagen yaş dəyişdikcə miqdarını, istehsalatını necə dəyişir? İlk öncə kollagen haqqında bir neçə kəlmə ifadə eləyək, ondan sonra mən onun yaşla bağlı dəyişikliyinə izah eləyim. Kollagen bizim bədənimizin tamlığını təmin eləyən bir komponentdir. Kiçicik bir fakt deyəcəm, əgər bizdə kollagen olmazsa, orqanizmimizdə biz tam bir varlıq kimi olmazdıq, hissələrdən ibarət olardıq. Bəli, çünki o bizim bədənimizin karkasıdır. Birləşdirici toxumanın 80% məhz kollagenlə, buzyuvaldan ibarətdir. Ona görə kollagen
deficiti çox böyük problemlara səbəb olur. Tikinti dili ilə desək nəyimizdir? Sementimiz, monolitimiz. Necə bina tikilərkən sütunlar, mərtəbələr arası beton monolitlər? Bəli. Kollagen bizim monolitimiz hesab oluna bilər. Mühəndis kimi desək. Yaşla bağlı kollagen dəyişikliyi deyim. Kollagenin bədəndə azalmasının əsas faktorları, əsas səbəblərindən biri məhz yaş faktorudur. 25 yaşdan etibarən hər il bədənimizdə kollagenin miqdarı təxmini 1.5-2% azalmaq üzərədir. Və düşünün ki, 25 yaşdan 40 yaşı müqayisə eləsək, artıq 40 yaşda kollagenimiz 20% azalıbdır. Buna görə də bunu kiçicik bir sübutla da deyə bilərik. Misal, 20-25 yaşlarda gənc bir qız günəş vannaları qəbul edə bilər, 40 yaş üstü qadın günəş vannaları qəbul edə bilər. Günəş ləkələri məhz 40 yaş üstü qadınlarda yaranacaq. Gənclərdə isə kollagenin miqdarının çox olması o ləkələrin yaranmasının qarşısını alacaq. Biz kollagenin dediniz ki yaşla daha da azalır. Bəs hansı amillər insan bədənində kollagenin azalmağını sürətləndirir? Sanki biz deyirik ki, həmin ola bilər məhsul, ola bilər həyat tərzindəki yaxşı olmayan nüanslar. Doğru. Bunlar hansılardır? Yaş faktoru əsas faktorlardan olsa da, biz burada bir genetik faktoru da nəzərə alırıq. Genetik olaraq görürsünüz, hansısa bir ailədə qocalma daha qırışma, qocalma daha ləng gedir. Amma ümumilikdə nəzərə alsaq, kollagenin miqdarının azalması çox geniş amillərdən asılıdır. Ən birincisi isə düzgün həyat tərzidir. Düzgün həyat tərzi bu, düzgün yuxu, düzgün qidalanma. Protein az qəbul edən insanlarda, vitamin, mineral az qəbul edən, yəni düzgün qidalanmayan insanlarda təbii ki, kollagenin miqdarı daha azdır. Alkoqol, siqaret, qoruyucusuz günəşlənmə, uzun müddət, düzgün olmayan yuxu və fiziki, o cümlədən də zehni streslarda daimi məruz qalan insanlar, çünki bu zaman hormonal disbalans yaranır, kortizon miqdarı artır və bu da kollagenin parçalanmasını sürətləndirir. Bundan başqa, misal kimi deyim, ekoloji çirkli mühitlərdə işləyən insanlarda, ekoloji çirkli şəhərlərdə yaşayan insanlarda daha tez kollagen qıtlığı yaranır. Bundan başqa, düzgün olmayan kosmetik vasitələrdən istifadə eləmək, bu həm keyfiyyətsiz kosmetika, həm daha ağır kosmetik vasitələrdən istifadə eləmək və o makyajı düzgün təmizləməmək, bu çox böyük bir faktordur. Təbii ki, yəni əsas bu faktorlar. Siz protein dediniz, bu proteinin arasında heyvani proteindən söhbət gedir, yoxsa bitkisəli, yəni vegetarianın belə çıxır ki, kollageni? Kollagen məhz heyvani proteindir. Yəni, yalnız heyvani mənşəli qidaların tərkibində olur. Nə yaxşı ki, bizim mətbəximizdə var. Bəli, ət əsasən də sümüklü ətin bulyonu. Bu, tərtəmiz kollagendir. İlk hissəsi olmalıdır, hə? Bəli, sümüklərin bulyonu çox gözəl, təbii bir proteindir. Amma nəyə görə biz deyirik, misal, insanlara ki, vitamin, mineral çox qəbul etsinlər ki, dəriləri gözəl olsun. Çünki mineral vitamin qıtlığı orqanizmdə təbii kollagen sintezini ləng edir. Yəni, məsəl, C vitamini deficiti olanlar, dəmir deficiti olanlar, bunlarda heç vaxt normal kollagen, normal miqdarda kifayət qədər kollagen sintezi oluna bilmir və onlar onu kənardan almaq məcburiyyətindədir. Onda belə çıxır ki, deyə bilərik ki, araşdırmalar deyir ki, vegetarian olanlar həm də risk olaraq bunu gözə almalıdırlar ki, onların kollagen miqdarı bəli, kənardan eksogen olaraq almalıdırlar kənardan. Bilə, Afaq xanım, son zamanlar adi kosmetik vasitələr satılan mağazalarda belə tərkibində kollagen olan qida əlavələri satılır və heç bir resepti olmadan, hətta satıcı məsləhətçiyə yaxınlaşaraq mənə kollagen lazımdır. Onlar hər hansı bir qablamada o kollageni təqdim edə bilər və istənilən şəxs ala bilər. Bu nə dərəcədə düzgündür və bunun fəsadları nədən ibarətdir? Biz özümüz özümüzə reseptsiz bunu təyin edə bilərik, istədik ki, kollagen dərman preparatı, yəni hesab olunmadığına görə təəssüf ki, Ümumi Dünya Səhiyyə Təşkilatının göstərişlərinə əsasən bu dərman şəklində reseptdə təyin oluna bilmir.
Lakin kolageni konkret olarak həkim konsultasiyasıyla, müayenədən, baxışdan sonra, çünki onun çox böyük əks göstərişləri və yan təsirləri var. Ona görə də həkim məsləhəti olmadan təbii ki, çox böyük gözəlləşmək istəyərkən, sağlamlaşmaq istəyərkən əksinə çox böyük zərərlər görə bilər. Əks təsirlərin. Əks təsirlərin deyim. Birincisi, hamiləlik və süd vermə periodunda, yəni ən naturalından başlayaq. Hamiləlik və süd vermə periodlarında kolagen yalnız konkret olaraq həyati göstərişlər olarsa, həkim nəzarəti altında, ciddi həkim nəzarəti altında qəbul oluna bilər. Böyrək xəstəlikləri olan şəxslər, xüsusilə də xrənki böyrək çaşmazlığı olan şəxslər kolagen qəbul edə bilməz. Və yaxud da burada da əgər həyati bir göstəriş varsa, o zaman həkim nəzarəti altında, ciddi nəzarəti altında qəbul edə bilərlər. Ən tez-tez rast gəlinən isə allergik reaksiyalardır. Bilirik ki, misal, adi süd preparatına, yumurtaya, dəniz məhsullarına çox kəskin allergik reaksiyası olan insanlar var. Və bunlar müayinəsiz, məsləhətsiz kolagen qəbul edərsə, ağır allergik reaksiyalarla rastlaşa bilərlər. Şoklar ola bilər. Bəli, biz buradan bir kiçik bir çağırış edirik ki, sosial media vasitəsilə istənilən kolagen preparatlarının reklamına uyaraq bu preparatları əldə etməsinlər. Və yaxud da bir blogerlər bunun reklamı ilə məşğuldularsa, mütləq olaraq, qeyd olunsun orada ki, həkimlə məsləhətləşin, analiz edin. Çünki bunun fəsadları ola bilər. Bəs kremlərin bizə söz verdiyi kolagen təsiri mümkündürmü? Yəni, xaricən kolagenə nəsə etmək olarmı? Bizim bazarda kolagen tərkibli kremlər, serumlar kifayət qədər var satışda. Amma biz onun biokimyəvi quruluşuna nəzər alsaq, görürük ki, kolagenlər çox böyük molekular kütləyə, molekular ölçüyə malikdir. Və onun dəri səthindən dərin qatlara keçməsi praktik olaraq mümkün deyil. Kremlarda, serumlarda olan kolagen bizə nə verə bilər? O, yalnız bir örtü şəklində dərimizin üst qatını tutaraq nəmin kənara çıxmasının qarşısını alır. Buxarlanmasını. Bəli. Və bu da dərimizin nəmliliyini təmin edir. Amma onun dərin qatlara nüfuz etməsi mümkün deyil. İnyeksiyon şəkildə bəli, kolagenlər dəri altına birbaşa inyeksiyalarla yerdirə bilir. Biz kolagenin bilirik ki, saçımıza, dərimizə, dırnağımıza yaxşı təsir edir. Qadınlar da ən çox bəlkə də elə bu səbəblərdən onu istifadə edirlər. Bəs orqanlarımıza hansı faydaları var kolagenin? Kolagen dediyimiz kimi bizim skeletimizin əsasıdır, bizim karkasımızdır, bizim hissələrimizi birləşdirən bir zülaldır. Sümük oynaq sistemi, qığırdaqlarımız əsasən kolagendən 80% kolagendən ibarətdir. Ona görə də kolagen azalmasında ilkin olaraq zədələnən orqanlarımız sümük oynaq sistemi və qırdaqlarımız ola bilir. 40-50 yaş üstü qadınlarda diz problemləri, kolagenin diz problemləri. Bütün oynaqlar, məhz diz deyil, bütün oynaqlarımızda menopauzda kolagenin miqdarı kəskin azalmış olur. Menopauz dövründə azaldığına görə əsasən qadınlarda osteoporozlar həmin periodda yarana bilir. Misal üçün, xaricən baxanda hər hansı bir xanıma necə bilmək olar ki, onda artıq kolagen azalma prosesi başlayır? Çimdik testinə? Yox, ehtiyac yoxdur çimdik testinə. Artıq göz ətrafında qaz ayağı deyilən qırışların kiçicik... Amma elə qızların hamısı, elə mən də botokslayam, necə bilmək olar? Yox, siz onu botoksız halda özünüzü artıq görürsünüz ki, bu sizdə var ki, siz botoksa gedirsiniz. Bəli, qaz ayağı qırışlarının yaranması artıq bu ilk həyəcan siqnalıdır ki, bizim bədənimizdə kolagenin miqdarı azalır. Çünki kolagen azaldığına görə dərimiz quruyur, turqırı azalır, elastikliyi azalır. Ən neytralı, mən səhv eləmirəmsə belə bir testdir. Bilirsiniz, bu 100%-li göstərici deyil. Çünki su ilə çox təmasda olan qadınlar, evdar xanımlar, profesional olaraq bunlarda ilkin olaraq əllər qocaldığına görə dəri ola bilər insanın bədənində kifayət qədər kolageni var. Lakin təmas olaraq, yəni kontakt olaraq dəris, əl dəriləri qorlandı. Lakal olaraq burada quruma var deyə, bəli, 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 bəli. Sonra xrinki eqzemaları olan şəxslərdə əl dərisi quruluq eqzemasında olan əl dərisi daimi quru olur, yəni uşaqlıqdan etibarən. Ona görə 100%-li göstərici hesab olunur, amma dəri rənginin boğulması, tündləşməsi, göz ətrafında morluqlar, yəni rənginin göz ətrafının daha tündə olması, qaz ayağı qırışlarının olması, saçların keyfiyyətinin itməsi, saçların
sökülməsi, qırılması, dırnaqların soyulması, oxalanması, qırılması bu kolagen azlığının biz sahəmizdən olan göstəriciləridir. Ümumilikdə isə sümük oynaq ağrıları, qırdaqların artıq əriməsi, oturub durarkən, əylərkən, hərəkətlərdə bir məhdudiyyətlərin yaranması bu artıq kolagenin kifayət qədər azalmasını göstərir. Tutaq ki, həkim bizə icazə verdi ki, sən kolagen qəbul edə bilərsən. Biz də həşirə düşdük, həyəcana düşdük, kolagen qəbul elədik. Kolagen bizi çox qəbul etsək, kökəldə bilərmi? Mən buradan insanları çaşdırmamaq üçün kolagen qəbulunun skeminə dozunu demək istəmirəm. Çünki bu konkret fərdi olaraq, bəli, fərdi olaraq təyin olunmalıdır. Lakin ümumilikdə tam sağlam insanlar üçün burada da bir yaş aralığı var. 40 yaşına qədər, 25-40 yaş aralarında olan insanlar üçün ildə 2 dəfə 3 ay qəbul olunur. Yaş artdıqca bu kurs 3 dəfəyə keçirilir. 3 dəfə və hər dəfə 3 aylıq kurs mütləq aparılmalıdır. Lakin kolagenin düzgün qəbulu zamanı biz heç bir kökəlmə əldə eləmirik. Ona görə ki, bir doz kolagen bir təzə xiyarın bizə verdiyi enerji qədər enerji verir. Yəni, əgər xiyar pəhrizinə oturarkən kökələriksə, kolagen qəbulunda da kökələrik. Siz qeyd elədiniz ki, həkim nəzarəti altında qəbul olmalıdır. Biz nə testi verməliyik? Bu qanda nəyi yoxluyurlar ki, bilirlər ki, kolagen az. Bəyək mən qeyd elədim onu, əgər bizim vitamin, mineral defisitimiz varsa, demək bizim bədənimizdə kolagen sintezi natural olaraq azalmışdır. Burada həm C vitamini, ilkin olaraq C vitamini, ilkin olaraq dəmir, kükürt. Bu üçü kolagenin əmələ gəlməsində ən aktiv iştirak edən faktorlardandır. Və bu xəstəlikləri mən saydım, misal, nəzarət altında olan insanlarda böyrəyin və kimyəvi analizlərində, təhlillərində bir problem varsa, onlar kolagen qəbul etməməlidirlər. Afıq xanım, deməli, izləyicilərimiz suallar yazırlar, onlarını oxumaq istəyirəm. Salam, sabahınız xeyir, əzizlərim, sizin zamanınız xeyirli olsun. Çox gözəl, mənə maraqlı mövzudur kolagen. Mütləqdir ki, balıq məşəli olsun seçdiyiniz kolagen, Yapon istehsalı deyirlər daha yaxşıdır. Mütləq deyil balıq mənşəli olsun bizim kolagenimiz. Biz bayaq dedik, bu heyvani mənşəli protein olduğuna görə mal ətində, toyuq ətində, dəniz məhsullarının hamısında, yəni ki, tək balıq deyil, bütün dəniz məhsullarında kolagen var. Və misal, kiminsə dəniz məhsullarına kəskin allergik reaksiyası varsa, o heç vaxtı balıq mənşəli kolagen qəbul edə bilməz. Bir də misal üçün, idmanla məşğul olanlar yəqin bilir və mən də qəbul edirəm. Bitkisəl protein qəbul edirəm və tövsiyələrdə heyvani proteinlərin bir çoxu tövsiyə olunur. Elə qəbul edirsənsə, bitkisəl protein qəbul edir. Bəs burada necə, yəni kolagenin də toz halında, qəbulunda diqqət etmək lazımdırmı? Yoxsa heyvani protein kolageni qəbul etmək problem yaratmaz? Yoxsa yalnız heyvani oluruq? Əslində, kolagen heyvani mənşəli sualdır. Yəni, o bitkilərdə təsadüf edilmir. Bəli, bitkilərdə yalnız prokolagen şəklində. Yəni, qidrolizə olunmuş, qəbul etdiyimiz kolagen zaten qidrolizə olunmuş, parçalanmış kolagendir. Çünki çox vaxt bağırsaqlardan sorulma problemi də olur. İnsan kifayət qədər kolagen qəbul edir, amma yenə də kolagen miqdarı azdır. Bəli, bu, hansısa bir səbəbdən bağırsaqların sorulma funksiyasının pozulması ilə, maddələ mübadiləsinin pozulması funksiyası ilə izah olunur. İdmançıların protein qəbul eləməsinin səbəbi, məqsədi daha doğrusu, əzələ kütləsi yığmaqdır. Protein dərimizlə bərabər əzələmiz bizim də kütləsini artırır. Və mən bunu şəxsi təcrübəmdən deyim, nəzarətsiz kifayət qədər protein qəbul etdiyinə görə bizim mənim pasiyentlərimdən biri, Avropa çempionu olan bir gözəl bir idmançımız uzun müddət müalicə almalı oldu bizim yanımızda. Bəs protein qəbul etsək, kolagenə ehtiyac varmı? Kifayət qədər protein qəbul edirsə və yaşımız buna imkan verirsə? Yox, toz halında. Misal üçün, idmana gedir bir xanım, 3 gündən bir protein qəbul edir, amma kolagen qəbul eləmir.
ehtiyac yoxdur. Artıq kolagenə ehtiyac yoxdur. Bəli, ehtiyac yoxdur. Əgər bizim orqanizmimizdə heç bir problemimiz, defisitimiz yoxdursa, bu proteinlər orqanizmdə zaten kolagenə dönüşəcək. Bir də Afaq xanım, bugün Piştaxtada biz bir çox məhsullar görə bilərik. İstər aptekda, istər də ki, elə kosmetik vasitələr satılan yerlərdə. Kolageni alarkən nəyə diqqət etməliyik? Nəzərə alsaq ki, tərkib çox xırda hərflərlə adətən yazılır, müəyyən şeyləri gizlətmək üçün, müəyyən əlavələri orada, yəni alan şəxs oxumaması üçün gözdən qaçırmalı. Hə, necə diqqət edək? Keyfiyyətli bir kolagen məhsulunu əgər alırıqsa, həkim məsləhəti ilə təbii ki. Bəli, deyim sizə, indi biz ad çəkə bilmirik burada. Həkim məsləhəti ilə alınırsa, zətən həkiminiz sizə onsuz da məsləhət verəcək, hansı preparatı almağınız daha uyğundur. Və alarkən hər zaman tanınmış tibbi markalardan mütləq almaq lazımdır. Bəli, almaq lazımdır. Naməlum mənşəli, çox təəssüf ki, bazarda bu da var. Naməlum mənşəli kifayət qədər kolagenlərimiz var. Bu həm toz halındadır, həm tablet kapsul halındadır, həm maya halındadır, həm serum halındadır. Ona görə həm də lokal olaraq, yerli olaraq kremlar şəklindədir. Ona görə mütləq həkiminizin məsləhət verdiyi preparatları almağımız daha zərərsiz olar. Bəs siz saydınız bu tablet, kapsul və maya şəklində. Bəli. Onlardan hansı daha effektivdir? Və toz şəklində, toz şəklində də var, müxtəlif növlərdə var. Niyə daha toz şəklində daha üstünlük verilir? Aha. Toz şəklindənin qəbul olunması daha rahatdır. Maya və tablet şəklində qəbul olunan preparatlardan sonra ağızda çox pis dadın uzun müddət qalması, bəli, uzun müddət qalması mümkündür. O yüzden toz şəklinə, xüsusilə də idmançılar arasında toz şəkilli daha çox istifadə olunur. Amma kosmetoloji olaraq, dermatoloji olaraq biz kapsullara daha üstünlük veririk. Gəlin qənaət məhsullar təklif edək. Baxın, təsəvvür edin, mən protein almağa pulum yoxdur, kolagen almağa pulum yoxdur. Xaş yiyib kolagen almaq istəyirəm. Çox güzel. Burada dozalanma nə qədərdir? Yəni, bişirdim bir xaşı, həftədə iki dəfə yesəm bəsdirmi? Elə bir dozalanma təəssüf ki, tibdə yoxdur həftədə neçə dəfə. Çünki bizim bu da sağlıq durumumuzdan asılıdır. Misal, ürək-damar sistemi xəstəlikləri olanlarda, aterosklerozu olanlarda, lipid spektrda problemi olan adamlara xaş bilirik ki, tamamilə əks göstəricidir. Çünki o qanda xolesterinin miqdarını artıracaq və damarların divarlarını tutacaq. Ona görə də bu da yenə həkimin məsləhətini və fərdi olaraq hər kəsə deyilə bilər ki, sən həftədə iki dəfə də yiyə bilərsən, sən ümumiyyətlə iki aydan bir də yiyə bilməzsən. Bu çox fərdi bir... Ancaq türklərdə də var axı bu xaş kəllə paça deyirlər də onlar. Mən izləyirəm türk influencerları və onların məşhur qadınları, hansılar ki, cavan qalıblar hələ də yaşlarına görə. Aşdaqiqqan kimi. Çoxdur belə xanımlar və onların bir neçəsi deyirlər ki, onlar bu, deməli, su, sümükdən çıxan bu bulyon, ilik suyu və s. Onu dondururlar və onu hər gün istifadə edirlər. Həm buz şəklində onu əridirlər, istifadə edirlər, su kimi onu istifadə edirlər, onun üstündə jelə kimi olur da. İstifadə edirlər ki, o gündəlik, o təbii şəkildə onu alsın. Kolagenləri təmin eləsin. Bəs biz, məsələn, deyək ki, hələ 25 yaşımıza çatmamışıq. Bəxtə qabaq. Nə edə bilərik ki, qabaqcadan biz önləyici tədbir alaq. Profilaktik olaraq. Profilaktik olaraq. O siz axtarırdım. Düzgün həyat və düzgün qidalanma. Hansı qidalar çox istifadə edək? Bir ana olaraq barmaq. Düzgün qidalanma, proteinin kifayət qədər qəbuludur. Yəni, ət, toyuq, balıq, dəniz məhsulları ilə yanaşır. Məsələn, yumurtanın ağında da kifayət qədər proteinimiz var. Bunların qəbuluna diqqət yetirmək. Bitkilər, meyvə və tərəvəz. Bitkilər dedikdə yaşılıqları, göyərtiləri nəzərdə tuturuq. Kahanın və göyərtinin kifayət qədər qəbulu, onun tərkibində xlorofil var. Və o xlorofil bədənimizdə işıq şualarını cəlb eləyərək kolagen sintezini sürətləndirir. Bəli, bəli. Məsələn, kahanın tərkibində kifayət qədər dəmir var. Buna fikir vermək lazımdır. Qırmızı qarağat. Sitrus meyvələri, hansı ki, vitamin C ilə çox zəngindir. Bunların qəbuluna diqqət yetirmək lazımdır. Ləpəlilər,
qozdur, fındıqdır, badamdır. Paxlavalar bəs necə? Çox xeyirli. Paxlavalar çox xeyirli. Əsasən bu qidalardır, kollagen çağırdı. Yəni qeyri-paket qidaları. Paketdə olmayan. Bəli, bəli. Təbiətdə hər bir halda təbii şəkildə ala biliriksə, süniliyə mən elə gəlir ki, o qədər də. Bir var süni yolla alınmış bir preparatı bədəninizə alasınız. Bir də var təbii, şükür Allah'a indi addım başı ət mağazalarıdır. Yəni sup hazırlayarkən, tam çorba hazırlayarkən sümüklü ətlərdən hazırlamaq çox xeyirlidir. Bizim milli yeməyimiz, küftə bozbaşımız sümüklü ətlərlə, yəni küftəsi ilə yanaşı tikə parçalarla, hansını ki, Azərin ümumiyyətlə yemir. Bu protein üçün bu protein üçün, bəli, çox gözəl bir qida. Tamaşaçılar çox ümumiyyətlə dadlı bir şeydir. Görürsünüz, bizim mətbəximiz o qədər gözəldir. Xaşa yeyərkən sirkə əlavə edirik. Sarımsağa lazım. Niyə biz ona sarımsaq əlavə edirik? Sarımsağın tərkibində kükürt izafi qədərdir, kifayət qədərdir. Hansı ki, o kükürt kollagen sintezini sürətləndirir, parçalanmasını isə ləngidir. Sabahdan xaş yedik. Əslində, bu bazar günü bişirmişdi və soyuducumda var idi. Birini isti qəbul etdim və sonra baxdım, dedim ki, ay Allah, bunu nə qədər yemək olar görəsən? Və siz deyən kimi dondurulmuş şəkildə hər gün bir qaşıq yemək olar. Təbii ki, problemimiz yoxdursa, kirəcləşmə problemləri yoxdursa, amma çox ucuzdur, asan bir şey. Kirəcləşmə və əgər lipid spektrumuz norma daxilindədirsə, ürək damar sistemimizdə zaten siz gəncsiniz, sizin nə kimi sağlıq probleminiz olacaq. Ürəyimizdə... Siz gənc görünürük, gənc deyilik. Siz çox gəncsiniz. Bu ara gənc sözü demişkən, onu da deyim ki, kollagen dermatologiyada, kosmetologiyada gözəllik və gənclik zülalı adlandırılır. Yəni, çox gözəl həqiqətən adı var, ikinci adı. Biz sizə təşəkkür edirik, çox maraqlı söhbətə görə. Mən təşəkkür edirəm, dəvətinizə görə. Paşa sevgimizi artırdığınızda görə. Ümid edirik ki, kollagen satışlarına təsir etməyəcək bizim bugünkü söhbətimiz. Amma biz kollagenin nə olduğunu özümüz üçün aydınlaşdırdıq. Ümumiyyətlə, təkcə gözəllikdən söhbət getməyə. Biraz öncə doktor da qeyd elədi ki, kollagen bizim əsas özürümüzdür, sağlamlığımızdır, sümük strukturumuzdur. Yəni, bir qadın deyə bilər ki, mənim üçün fərqi yoxdur üzümdə qırışlarımın yaranmağı və yaxud da qırışım yaransa, botoksla həll eləyərəm. Amma hamı yəqin ki, sağlam olmaq istəyir, hamı nəvələrinin arxasınca qaçmaq istəyir həyətdə. Sümük problemləri yaşansa, düzgün qidalanmasa, təbii ki, bu arzusunu realaşdıra bilməyəcək. Təşəkkür edirik sizə. Mən təşəkkür edirəm, çox sağ olun, məmnun oldum. Həkim kosmetolog Afaq Məcidova ilə maraqlı bir söhbət oldu. Ümid edək Vüsal bizdə ki, o istirahətini hələ ki eləməyəcək. Bəzən deyirlər ki, bir şəxs istedadlıdırsa, bir çox şeylərdə istedadlıdır. Amma Robert De Niro'nun ağız dolusu nə danışırıq? Aktorluğundan danışırıq. Bir balaca araşdırma ilə baxanda məlum olur ki, yox, rejissorluğu elədiyi filmlər o qədər də uğur qazanmayıb. Yəni, bu adamın əsas amalı, bacardığı aktorluqdur. Amma özü-özünə qarşı o qədər tənqidi yanaşır ki, deyiləndə ki, sən filan rolu yaxşı oynamışsan, deyir ki, mən əlimdə olan bacardığım hər bir şeyi sokunu çıxardım, şirəsini çıxardım, ortaya qoymuşam. Yəni, bu olanım budur. Özünə qarşı tənqidi yanaşır. Amma Stanislavskidən, belə deyək, uzaqdan dərs alaraq, ilhamlanaraq, özünün hər şeyini verməyə hazırdır rollar üçün. Bu adam Guinness Rekordlar kitabına düşüb 27 kilogram kökəlməklə rolu üçün dişini qızıl dişə dəyişdirtməyə real olaraq razılaşıb. Sonra 4 ay tamam başqa bir dili öyrənmək üçün yaşadığı lokasiyanı dəyişibdir. Sevir işini, ona görə eləyir, afərin düşür. Yaxşı ki, o var və biz bu cür rollara baxıb feyziyab oluruq. Onda aktorluq daha yaxşı olmaz səbəblərindən biri də onun şir bürcü olmasıdır. Şir bürcü gedirlər. Deməsəm olmaz. Deməli, biz son günlərdə bu stop kadrda və yaxud da fortepianoda danışdığımız insanların çoxsa şir bürcü olur. Onlarda daxildən gələn o istedad, o səhnə işığı əlbəttə ki, özünü göstərdi. Nə deyək, Azərinlə biz səhnə üçün yaranmışıq. Robert De Niro da bizdən biridir. Kəs bizim kariyeramızda onun ki qədər uğurlu olsun gələcəkdə illərdə.
Eyni zamanda da çox çalışqan birisidir. Uşaqlıqda İtalyan kvartalında böyüyüb, amma bir çox deməli, milliyyətlərin qarışığı var. İrland, Fransız, Alman və digər. Birazca da İtalyan. Və elə Xaç Atası filmində çəkilərkən əslində istəyib ki, birinci hissədən etibarən o həmin filmdə yer alsın. Amma Francis Ford Coppola nəyə görəsə Al Pacino üstünlük verib, digər aktyorlara üstünlük verib. De Niro'nu dəvət etməyib və De Niro gəlirmiş o çəkiliş meydançasında biraz yavaş-yavaş Coppola'nın gözünə görsənirmiş hər dəfə və ikinci hissəsində Coppola söylədi ki, mənə elə bir aktyor lazımdır ki, o İtalyan, o əsl, o əhval ruhiyyəsini çatdıra bilsin və buna görə də De Niro gedir 4 ay Sicilya adasında qalır. O Sicilya ləhcəsi başqa ləhcədir. Onu adi italyanlar danışanda özləri belə çox çətinliklə başa düşürlər. O ləhcə ilə danışmağı öyrənib. Taksis filmində çəkiləndə isə taksini bir avtomobil idarə edib, taksi lisenziyası alıb, taksi sürücüsü kimi və başlayıb New York küçələrində o taksini sürməyə, idarə etməyə ki, obraza daha yaxşı daxil ola bilsin. Və ən şedevr filmlərindən biri də elə məhz taksis filmidir. Xaç Atasına görə Oscar alıb, ikinci hissəsinə görə taksis filmində demək olar ki, çox gözəl bir obraz yaradıb, elə digər bir obrazı haqqında da bayaq Vüsal danışdı, bir çox obrazları yaradıb. Son illərdə isə daha çox biz onu komik obrazlarda görürük və özü də söyləyir ki, mən müxtəlif obrazları yaratmaq istəyirəm və istəyirəm ki, insanlar gülə bilsin, yəni mən də onları gülməyi bacarım. Doğrudan da çox gözəl bacarır bunu. Amma auditoriyaya bir mənalı qarşılanmır ki, sən niyə ucuz, qeyri-ciddi obrazlar və ucuz filmlərdə çəkilməyə başlayırsan, dağılır o xarizma, hansı ki, son illərdə bilmiyorum, görmüşsünüz ya yox, filmlərin bir çoxunda bu var. Amma yaxşı alınır, mən bəyənirəm onu. Misal üçün, bir çox yəni elə obrazları var ki, komik obrazlardır, yəni yaxşı yaraşır. Xüsusən bəzi obrazları var ki, orada bir baba obrazındadır, bu obrazı canlandırır, yaxşı alınır və onu demək lazımdır ki, möhkəm dostluğu var iki nəfərinə Hollywoodda. Biri Martin Scorsese-dir, təbii ki, uşaqlıqları demək olar ki, eyni məhəllədə, eyni dövrdə keçib və daha sonra Leonardo DiCaprio üçün əməli başda atalıq edib və onun demək olar ki, Hollywoodda xaç atasıdır və DiCaprio hər zaman bunu söyləyir ki, məhz De Niro mənə öz kariyeramda ucalmaq üçün dəstək olub. Həm də uğurlu biznesləri var. Tribeca adlı prodüser mərkəzi var. Bunlar əlavə Nobu restoranlarının bəzilərini məhz De Niro'ya aiddir. Ona aiddir, mən bilmirdim. Bəli, New York'daki o məşhur Nobu restoranı eləmək. Hansı ki, New York'a gedən hər kəs çalışıb ora getsin, çünki orada mütləq hansısa məşhurla qarşılaşacaq. Şəkillər də var orada. Ancaq orada mən bir neçə şəxsin müsahibələrinə baxanda eşitmişəm ki, orada ümumiyyətlə kameradan istifadə etmək olmaz və əgər hansısa məşhuru siz görüb onu çəkmək istəyirsinizsə, o dərhal şikayət edir, sizi hətta oradan çıxarda bilərlər. Mənə gəlir ki, ümumiyyətlə Avropanın bir çox ölkələrində icazə almadan heç kimi çəkmək olmaz. Şəklini çəkmək olmaz. Məsələn, bir story çəkəndə əllərim əsə-əsə çəkirdim ki, indi hansı bir xanım mənə tərs-tərs baxacaq ki, siz nə edirsiniz? Onsuz da bura turistlər gəlir, onsuz da Almaniya miqrantlar gəlir və imkan vermişsiniz biz burada səliqəli yaşamımızı davam etdirək. Hələ bir bizi çəkirsiniz də, ona görə çəkiriksə də ən azından ya kənardan profildən, ya uzaqdan çəkmək lazımdır, bilərəkdən açıq aydın. Bizdə problem deyil, çəkmək icazı var. Bizdə, hə. Nobuda, amma onlar özü bunu qoruyurlar ki, məncə, həmin məşhur insanlar onu ora gəlməyə davam etsinlər. Çünki onlar bir dəfə, iki dəfə narahat olduqdan sonra artıq həmin məkana gəlməyəcəklər. Eyni zamanda biz danışdıq onun artıq komik rollarda oynamasından. Ümumiyyətlə, aktyorlar, məsələn, eləcə də komediya aktyorlarında, ulduzlarında da bu var ki, onlar bir müddətdən sonra artıq özlərini sübut edəndən sonra istəyirlər ki, daha dramatik işlərdə çalışsınlar. Və onlar göstərməyə çalışırlar ki, mən ağladı da bilirəm, güldürə də bilirəm. Və mən hər zaman düşünmüşəm ki, aktyorlar, bayaq danışdıq bu onun 4 ay taksi sürücüsü işləməyindən, Siciliyada gedib qalmağına. Görün, insanın necə güclü psixologiyası olmalıdır ki, özünü cilddən cildə keçirtsin. Komfort zonasından çıxır. İnanılmaz dərəcədə uzaqlaşır, yəni komfort zonasından başqa bir insana çevrilir. Və burada onlar yenidən özünə qayıtmalıdır. Necə ki, Marilyn Monroe-nun filmi.
biz izləyirdik ki, o bir müddətdən sonra ayırt edə bilmir. O Merlin'dir, yoxsa Norma'dır. Amma iz bıraxır məncə. Hər bir aktyor və aktrisi əlbəttə çox mənimsədikdən sonra onda iz qəhrəmanının izi qalır. Təsiri altında da qala bilər. Bunu dəfələrlə biz aktyorların obrazlarında görürük. Sevgini, illüziya olan bir sevgini reallıq kimi qəbul edir. Bir çox aktyorlar, cütlüklər hansı bir obrazda sevgili olurlar, sonra evlənirlər. Rolun üçün o qədər girirlər ki, elə bilirlər bir-birlərini sevirlər. Bir müddətdən sonra özləri də inanmağa başlayırlar. Yer gəlmişkən Robert De Niro sənətçi ailəsinə dünyaya gəlir. Onun anası rəssam olub, atası da həm rəssam, həm də şair olub və elə Şirbürcü demişkən o deyilənə görə çox utancaq bir uşaq olub və onun bu utancaqlığının üstəsindən gəlmək üçün 10 yaşında ilk dəfə balaca bir aslan rolunda oynayır. Qorxaq bir aslan rolunda. Və həmin o aslan rolundan sonra onun elə içindəki aslan da çıxır. Ancaq o yenə də burada psixologiya özünü göstərir ki, o 15-16 il çox xırda rollarda oynayır, məşhur ola bilməyib. Amma buna baxmayaraq, dayanmayıb, davam edib müxtəlif rollarda oynamağa və bir gündə artıq məqsədinə çatıb. Yeni-yeni filmlərdə görməyi arzu edirik Robert De Niro-nu. O istedadından bizi məhrum eləməsin. Filmlərdən danışmışkən, bizim çox qısa xəbərimiz var. Film demişkən, film çəkilişi üçün açıq kosmosa çıxılacaq. Hollywood aktoru Tom Cruise beynəlxalq kosmik stansiyaya yollanacaq və filmdə çəkilmək üçün açıq kosmosa çıxacaq. Bunu yalnız Tom Cruise eləyə bilər. Filmin rejissoru Doug Liman-dır və bildirilir ki, ekran işinin böyük hissəsi yerdə çəkiləcək. Cruise-un qəhrəmanı kosmosa vəziyyəti xilas etmək üçün yollanacaq. Və Donna Langley bildirib ki, Cruise-un beynəlxalq kosmik stansiyasının hüdudlarından kənarda açıq kosmosa çıxacaq. İlk mülki şəxs olacaq. Mənim elə gəlir ki, eyni zamanda həm də aktor olacaq. İlk belə bir aktor olacaq. Bundan əvvəlki necə missiya idi? Mission Impossible. Yerinə yetirilməz missiya filmi. Yəni, o sevir də bu cür obrazlara. Belə-belə eləyə, hara çıxdı, elə kosmosa çıxdı. Halbuki həyatda, amma tam əksinə, rahat bir həyata üstünlük verir. Scientology ilə məşğul oldu. Çox sakit bir, qapalı bir həyat tərzi sürür. Amma görürsünüz, səhnədə ekstrim yarada bilir. Elə filmlərdən, aktorlardan danışmışkən, hal-hazırda sinemalarda izlənən ən çox izlənən filmlərdən biri də Cənnətə Bilet filmidir. Çox təəssüflər olsun ki, mən hələ vaxt tapıb ona baxmağa getməmişəm, amma özümə söz verirəm ki, bu həftə ərzində bunu edəcəm və bu filmə baxacam. Deməli, baş rollarda Julia Roberts və George Clooney oynayır və bu film hal-hazırda dünya üzrə 60,6 milyon dolar gəlir əldə edib və mən storylərdə, hekayələrdə də izləyirəm. Gedən hər kəs filmi çox bəyənir. Denə spoiler verməsinlər, ilah öldürər olar. Baxmamışsınız hələ deyəsən sizdə. İnanılmaz dərəcə. Clooney və Julia Roberts bir-birinə çox yaraşırlar və çox qəşəng tandem yarada bilirlər. Ocean'ın 11 dostu, Ocean'ın 12 dostu. Bax, burada da bu filmlərdə də tandem yarada bilirlər və arzu edək ki, belə gözəl filmlər çox olsun. Bizdə həftə sonu adətən maraqlı bir yerlər axtarırıq, maraqlı filmlər axtarırıq izləməyə və baxmağa. Biz də gedək, izləyək. Ümid edirik ki, bu iki saat da sizin üçün maraqlı oldu, maraqlı edə bildik. Alınmadısa kifayət qədər, sabah bir də cəhd eləyəcək, saat 10-da bizə baxarsınız. Sağ olun, sabaha qədər. Sağ olun.